Biz Tesir Dairesi'ni izleyirsiniz günde 2 saat. Biz Tesir Dairemizi genişlendiririk. 7 gün 24 saat. Karagış, gar yağış, kan kargış demeden. Tamamen ayrılır. Vermirler. Karış karış axtarışdayıq. Aldığımız xəbərin izi ilə gəldik, çıxdıq Astaraya. Çıxın çölə, çıxın, çıxın. Dedik ki, çək oradan. Üzləri güldürmək üçün, üzü küləyə qarşı yüksəklərə dırmaşırıq. Biz zamanla yarışırıq. Yalanlara dur deməyin zamanıdır. 2 saat üçün 24 saat var gücümüzlə çalışırıq. Təsir dairəsinin təsirinə düşənlər çox olub. Böhtana uğradı, evdən qaçdı. 11 aydan sonra gizləndiyi yerdən üzə çıxdı. Onun başına bu 11 ayda nələr gəlib? Çarəsiz Svetlana təsir dairəsindən kömək istəyir. Uşaqları ilə birlikdə ortalıqda olmayan qadın. O hansı səbəbdən aylardır ailəsindən qaçır? Birazdan. Əməkdaşlarımız artıq sözü gedən yerdədilər. 2 ildir yoxa çıxan Fərqanənin izinə düşdük. Yaxşı, Riyad yaxşı oğlandı. Fərqanə pis qızdı. Qoy olsun, helə qalsın. Qızınızın ortalığa çıxmasını istəmirsiniz? Getsin ara, cəhənnəm olur, gedib getsin. Uşaqları atmamalıydı qızın. 4 övladını atan qadın niyə gizlənir? Onu sonuncu dəfə harda görüblər? Bizə Fərqanə burada çalışır deyiblər. Fərqanənin sonuncu dəfə işlədiyi yerə getdik. Gizlənpaçdır, uşaq vaxtı oynamağa öyrəşmişik. Amma sonda həmişə də tapmışıq. Yəqin ki, bu dəfə də belə olacaq. Birazdan. Hər birinizi. Bəli, təşəkkür edirəm, təşəkkür edirəm. Salam hamınıza. Bəli, biz uşaq vaxtı gizlənpaç oynamağı çox sevirdik, amma nəticə itibarilə həmişə gizlənəni tapırdıq. Bu dəfə gizlənən Fərqanədir. Fərqanəni tapacaq. Bəli, Svetlana. Lalə xanım, bəli. Çox dedilər ki, bəs maskaya görə gizlənirsən, mən də maskanı söz-söhbətə görə açıram, üzümü də göstərim. Ay, çox gözəl, çox gözəl. Dünən mən sənə buna görə deyirdim. Gizlədəcək bir şeyin yoxsa, ver mən bunu çöp qutusuna. Əslində, bu indi mənim üçün çox böyük əhəmiyyət kəsb eləmir. Çünki mən indi, zaman keçdikcə, insanlar görürəm ki, şəffaf maska taxıblar. Çünki üzlərinə baxırsan, maskanı görmürsən. Amma sən demə, bir 20-30 şəffaf maskası var, hər gün birini çıxarırlar. Aylıq hesabla. Ona görə bu mənim üçün o qədər də ciddi bir maska hesab edilmirdir. Çıxartmasaydan da olardı, amma belə çox gözəl. Belə çox gözəl. Otur, demək ki, sən qorxmursan, gizlədəcək heç bir şeyin yoxdur. Çox gözəl, atırıq bunu çöp qutusuna. Bu belə. Biri üzünü açdı. Qalazı çöp qutusuna ata bilərdik. Hə, o biraz çətin məsələdir, çünki görünmürlər. Bu biri tərəfdə məsələ biraz fərqlidir. Kərəm yol alırmı dediyimiz yerə? Artıq yol alır. Bir yerə gedirik, bir qədər sonra canlı bağlantı. Mən xahiş edirəm, Kərəmə də deyin ki, qətiyyən getdiyimiz ünvanın adını çəkməsin, qətiyyən. Fərqanə, çox az qaldı, çox az. Sən ən uzağı, ya bu həftə sonu, Sabahda və yaxud da gələn həftə burada olacaqsan. Artıq səni görənlər zəng edirlər. Artıq müxtəlif ünvanlar var, çalışdığın ünvanlar var. Əvvəl çalışdığın, indi çalışdığın və vəsini saxlayacağım. Çünki onları artıq sən bura gələndə deyəcəm. Dünəndən etibarən efirlə bağlı qızğın müzakirələr gedir. Aydınxan müəllim, xüsusən sizin... Cavan qızlar, gəlinlər,
içki içə bilər məsələniz? Bizim bütün yaşlı izleyiciler zəng edirlər və bununla bağlı kəskin etirazlarını bildirirlər. Əslində mən onlara sizin nə demək istədiyinizi izah etməyə çalışıram. Müasir zəmanə deyirik, bir keçid etmək istəyirik və s. və ilaxır. Amma bir azərbaycanlı qızının gəlininin də kimsə əlində şərab mı və yaxud başqa içki badəsini mi tutmanı yaraşdırmır. Sigaret çəkməsini yaraşdırmır. Amma fikir və kontekstdən çıxarılıb da yəqin ki. Fikir verdiniz kontekstdən mi? Çıxanda biz dedik siz ki, əgər içki onsuz da aydın məsələ ki, pis fərdişdir. Sağlamlığınız üçün çox böyük zərər verən. Hə. Tutun məmulatlar da elədir və buna görə də onların reklamı da qadağandır. Həmişə biz onları pisləyirik. Və mən dedim ki, əgər kişilər restorana gedə bilirlərsə, kafeyə gedə bilirlərsə, yeyirlərsə, içirlərsə, içmək heç də spirtli içki deyil ki, qadınlar da bunu eləyə bilərlər və buna görə qadınları qınamaq nəyə lazımdır? Və yaxud qadın kafedə, restoranda işləyirsə, niyə biz ona pis gözlə baxmalıyıq? Nə üçün? Bu heç bir cəmiyyətdə yoxdur. Biz, ancaq bizim cəmiyyətdədir. Mən sizə ancaq belə bir söz deyim də, Aydın xanım, bu həmişə yanlış qəbul edilir. Mən sizə bir söz deyim. Əgər bir qadın normal, necə ki bizim həkimlər səhər saat 8-də gedirlər, pasiyent qəbul edirlər, 6-da iş vaxtı bitir və gedirlər evə. Kafedə də qab yuyan adam olsun, nə bilim, xadiməçilərimiz olsun. Xəzərdə biz bütün bu gözəl par-par parıldamanı hər yerin xadiməçilərimizə borcluyuq. Vaxtında gəlirlər. Amma kafedə işləyir, barda işləyirəm, gecə saat 11-də, 12-də işim başlayır, səhərə yaxın 8-də, 9-da bitir. Hə, bax, burada yox, elə biz deyirik ki, var, olmaz. Bağlı restoranlar, klublar var, Bakıda da var, dünyanın hər yerində də var. Və kim işləməlidir? Biz hələ o qədər inkişaf etməmişik ki, robotlar orada gəlsin, şərab versin. Siz narahat olmayın, artıq barista robotlar məsələn var. Məsələn, onda ki, Lara xanım, əla bilirsiniz, siz də, siz cəmiyyət şünasınız, neçə ildir bu sahədəsiniz, mən də və burada oturanlar da bilir. Elə mədəni, qalstuklu kişilər, elə mədəni, hətta bağlı palta giyinən qadınlar var ki, çox-çox üzülsən, min hoqqadan çıxırlar. Amma onlar nə restoranda afsan düşdürlər, nə bir şey. Onlar haqqında heç kimə işlədiyimiz, çünki gizlin eləyirlər, qaranlıq dünyanın adamlardır. Bu həmişə olacaq. Amma kafedə işləyənə biz pis baxırıq. Bu həmişə olub, olacaq. Bəli, bağlı paltarlar arxasında çox açıq hərəkətlər var. Amma və lakin, Aydın xan müəllim, biz azərbaycanlıyıq. Bizim mental dəyərlər var. Mental bizim bağlı geyimlər çox gözəldir. Bizim mental dəyərlər ancaq qadın cinsinə aiddir, elə deyil mi? Mental dəyərlərin qadın cinsi var, kişi cinsi də qoy olsun da. Həmin kişi əyyaşlıq eləyirsə, rayondan gəlib fəhləli eləyib, sonra kafedə o pulları qadınlara xərcləyirsə, bilirsiniz, onları qınamırıq. Qadın hər nə edir etsin. Hər nə edir etsin. Mən yenə deyirəm, boşanmış qadının hansısa bir hərəkətində bağışlamaq olar, kimsəsiz adamın hansısa, amma qadın uşağını atıb qaçırsa, mənim üçün axırıncı yol budur. Yəni, axırıncı, necə? Amma işlərlə məşğul olursa, o qaranlıq işlərlə. Amma və, bax, mən yenə deyirəm, boşanıb gedirsə, özü bilər. Aha. Tək qadındır, özü bilər, həyat onundur. Azərbaycan İstəyir təmiz yaşasın, istəyir çikli yaşasın. Azərbaycan insanın düşüncəsində günah, namus, qeyrət ancaq yubqalı, donda olan bir anlayışdır. Başa düşürsünüzmü? Nəyə görəsə bu kişilərə şamil olunmur? Ancaq qızlara, qadınlara, burada çox analara, razıyam sizlə. Bacılara, qaynanlara aiddir. Fikir verin, bizdə heç vaxt mənfi qaynata obrazı yoxdur. Ancaq mənfi qaynana obrazı var, düzdürmü? Niyə? Çünki qaynatalar yoxdur mu? Dünən yazdınız Cəlilabadda o qaynata, axır açıldı da, oğluna nə deyirdi, düzdürmü? Və yaxud, bizdə yiyən içən kişiyə əla baxırlar, süper baxırlar. Həmin yemək üçün restorana gedən qadın mən artıq mən burada neçə nəfərdən soruşsam, qaynatalar evdə, buradan bütün qaynatalara salam olsun, ən sakit pozisiyanı seçirlər. Çox zaman qaynana öndədir, əyrini də qaynana deyir, düzü də qaynana. Üç həkimimdən soruşum, hansınız qaynatadan şikayətçisiniz? Çox güman ki, heç biriniz. Keçənlərə rəhmət, qalanlara can sağlığı. Niyə, burada Fadın atası da qaynataydı, normal adam. Amma onu dünən biz dedik, yaxşı ki, Şəfiqə xanım, məsələn, tək siz desəz, deyərik ki, sözün yanlış bir, belə deyim də, tutalım ki, heyif alırsınız. Amma Şəfiqə xanım da deyir ki, mən gördüm, bəli, Fuadın atası oradan durdu, başı ilə yox elədi. Mən indi necə deyim ki, müəllimdən müdrik addım? Və salam. Şəfiqə xanım yoxdur, mən onu daha önce danışmak istəmirəm. Ama hörmətli Riyad bəy, olan aksaqqal olmalı. Şəfiqə xanım masada izləyir, cavabını verəcəksin. Hörmətli Riyad bəy kafedən çıxanda
yolda Fərqanə xanımı görmüşdür, düzdür mü? Fərqanəni görmüşdür. Riyad pislənmir. Sən gecə vaxtı kafedə nə eləyirsən? Ay yoldaşlar, bax mən sizə Fərqanə pislənir. Bax, bir söz deyim. Anasının dediyi bir sözü deyim. Dünən bu söz mənə çox toxunubdu. Yenə gətirəcəm təxminə Zauru misal. Çünki mənim çox sevdiyim filmdir. Təkrar-təkrar baxaram ona. Orada da görürsüz də Zaur təxminəni xilas etmək istəyir. Evə gətirir. Düzdür, əslində təxminə xilas olunan obrazda olur. Yanlış bir anlaşılma nəticəsində yenə ana əli var və həyat məhv olur. Amma bu adam mənim üçün indiki müasir dövrün Zaurudur. Öz Fərqanəsini xilas eləmək istəyib. Baxın, mən sizə bir söz deyim. Dünən bunu anası deyir. Özləri desə deyərəm, hə. Adam israr edir ki, Fərqanə gəlinlik geyinəcək. Gəlinlik geyinəcək. Nədir Fatimə xan? Niyə də niyə? Necə niyə? Gəlinlik geyinir. Ki uşağını atıb gələn qadına gəlinlik geyindirirlər. Amma bilməyib onda. Adam o zaman bilməyib. Bilməyib o vaxt. La bilsə də belə nə olar ki? Belə çıxır ki, dul qalmış qadın ərə gedə bilməz. Bəs mən onu sənə deyirdim ki, Riyad, insan bazardan kartof belə alanda o ucuna bu ucuna baxır alır. Sən necə tanımadığın bir adamı gətirirsən? 3 aydan sonra bilmişəm mən onu. Ay, bu sənin minusundur da. Sən bunu araşdırmamış, gətirib evvə çıxartmısan bunu. Araşdırmamış, necə sevmək nə minus, nə mənfi deyil. Adam sevibdir də, adam bilməyibdir. Adam təsəvvür eləyin, hamı kimi yıxılana balta vurmayıbdır də. Götürüb yerdən qaldırmaq istəyibdir. Anasını gətirib ki, bu sən adama gəlin paltarı geyindirib. Təsəvvür edirsiniz, yoldan tapdığı birinə gəlin paltarı. Amma insan xanımını bəyazda görmək istər. Mən sizə etiraz edirəm. Riyad bəy Fərqanə ilə tanış olan zaman Fərqanə heç də barda işləmirdi. İşləyirdi barda? Barda işləyirdi bəy. İşləmirdi. İşləyirdi. Sadəcə küçədə görüb onu. Yox, yəni biz Fərqanə haqqında yenə də tamaşaçıların gözün qabağında bir qədər fərqli bir fikir yürüdü. Yox, küçədə nə inirdi? Normal vəziyyət. Bizim ölkəmiz... Məni eşidin də. Gəlinlik paltarı zaten giyindirən olmuyor ona. Bəs anası dedi ki, hətta deyirdi ki... Anası dünən çox şey dedi. Anası niyə demədi ki, mən yazdığım SMS-i sizin verilişə müraciət eləməmişdən qabaq? Mən nə cürlə müraciət eləmişəm o insanlara? Əslində, mən onu yayımlaya bilərəm. Yayımlayın, qoyun ekspertlər də görsün, millət də görsün. Gəlinlik paltarı geyinmək niyə olmaz ki? Sən subay oğlansan, toy olmadı. Ya, subay oğlanan biri olmadı. Ona gizlə gələcək, toyda oturacaq. Sən subay idin. Mən subay idin. O da dul qadındır, gəlinlik paltarı geyinmək. Qardaşı təzə rəhmətə gedmişdi. Bən onda niyə gəldi sənə? Niyə evləndiyiz? Təzdən yenidən səndən ailə qurur və övladına baxmır. Fikirləşmədin ki, bu bir dəfə sənin başına da gələcək. Onda Riyad planlı belə çıxır. Düşünmədim. Yox, mənə başıma gəlməyini onu düşünməmişdim. Onda Riyad ay gəlir baxanım. Çünki o elə münasibət yaratdı mənə ki, elə daveriyə qazandı məndən ki. Dünən, Riyad, mən artıq Kərəmi görürəm deyəsən. Bilirsiniz də, paytaxt küçələrində bugün xüsusilə yağış səbəbindən normadan artıq yağışın yağdığı deyilir artıq rəsm olaraq və bir az tıxac onsuz da var idi bizdə, amma daha da sıx forma almağa başlayıb. Ona görə də əməkdaşlarımız artıq çıxıblar, yoldadılar və mən Kərəm çatar-çatmaz birbaşa bağlantı yaradacam Kərəmlə. Fərqanənin çalışdığı iddia edilən, Fərqanənin hal-hazırda orada olduğu iddia edilən yerə gedirik. Əslində, yer adı çəkmirəm və məndən olsa heç məlumatı da verməzdim, dərhal girərdik. Sadəcə, Fərqanə hal-hazırda iş başında olduğu üçün çox güman ki, efiri izləmir və oradan da qaçma imkanı olmayacaq. Kərəm getsin, görək, hara gedəcək. Amma dünən bu monitorda Riyad bir şeyi çox gözəl izah edirdi. Çox gözəl izah edirdi. Deyirdi ki, geyiminə baxın mənim evimdə olanda. Xatırlayırsınızmı? Bu geyim deyirdi. Dostlar, verin mənə Fərqanənin bütün fotolarını. Bu mənim çox xoşuma gəldi. Adam adamı ev adamı edib. Bu ev geyinir. Bu deyir mənim anamın yanında olanda. Qolu uzun gödək. Evdə necə geyinirim? Mən bayaq işdə bu vəziyyətdəydim. Üst-üstə soyuqdu deyə. Geyinibdir. Normal ev geyimindədir. Burada ailəsi ilə bir yerdə normal ciddi saruçqadadır. Yenə də. Normal bir geyimdədir. Amma mənim yanımdan getdiyi an soyunmaq mı lazım idi? Deyir, doğru deyir. Doğru deyir. Əsli budur bunun. Necə, nə qədər də onu geyindirsə, o soyunacaq. Hardan bilirsən?
Fatıma xanım, haradan bilirsiniz? Çünkü insan əvvəl-axır özü olmaq istəyir də. Yox, əvvəl-axır özü olmaq istəyir və bu insan da özü də olsa. Sizlə təklikdə danışır, deyib ki, mən beləyəm, mən başqasənəm, eləyəm. Bəli. O, mən ona müraciətimi verin, qoy oxusunlar. Özünüz istəyirsiniz, oxuyun o müraciətini. Yaxşı, oxuyun. Dörd övladına tör. Riyad dəfələrlə qaynanasına müraciət edib. Mən indi həmin müraciəti sizin diqqətinizə çatdıracağım. Bax, buradadır məndə Riyadın bütün mesajları. Görünür, deyilmi? Bəli, burada. Mən bunların hamısını bir-bir sizin diqqətinizə çatdıracağım. Riyad nə varsa həyat yoldaşı üçün mübarizəsini aparıbdır. Bundan sonra kimsə mənə Riyad pistir deməsin. Riyad lazım olan hər şeyi edibdir. Sadəcə mən bugün Fərqanənin böyük qızı ilə, o qızı ki artıq ana olubdur, danışandan sonra Fərqaniyə bir daha nifrət elədim. Fərqanə kimi qadınlara bir daha nifrət elədim. Demişdim ki, mən məlumat verəcəm ucardan, onun birinci ailəsindən. Və indi də mən bir neçə dəqiqə sonra Kərəmi gözləyirəm. Çatsın, o qızımızın mənə dediyi hər şeyi deyəcəm. Hər şeyi. Lalə xanım, o Riyadın yanında olanda ola bilərdi ki, onun anasına baxır, əziyyət çəkir, yorulur. Amma axşamlar evə gəlib, onun alnından öpən, onu halalı bilən bir əri var idi. Bugün amma haram-haram ortalıqda məclis-məclis, stol-stol gəzir. Hansı yaxşıdır? Bu iddiadır. Təbii ki, biz bunun belə olub-olmadığını hələ bilmirik. O yorğunluğu belə çıxardı. Onun yoldaşı gəlir xanım ilə bağlanır. Mən də bir söz deyim. Fərqanə 100% bizim verilişə baxır. Çox güman ki. Baxsın da. Fərqanə, mən sona qədər... İndi işdə olmalıdır. Sona qədər çalışıram ki, səni müdafiə edeyim. Amma bu müdafiə üçün sənin özün bura qoşulmalısın və yaxud Kərəm gəlir, onunla danışmalısın, öz həqiqətlərini ortaya qoymalısın. Kərəm danışsa onunla yəqin ki, bir çox gerçəkliklər ortaya çıxacaq. Amma Fərqanə, mən artıq getdim, nə bilim, qab yuyacam, bilmirəm... Süpürgə süpürəcəm. Əlbəttə xaiş edirəm. Çünki biz qab yüb, süpürgə süpürüb, səhər 5-də yuxudan durub Bakı yollarının təmizliyi ilə məşğul olan kommunal işçilərini görmüşük, təsərrüfat işçilərini. Onlar başqa. Onlar evlərinə halal çörək aparırlar. Amma mən pul yığacam, qayıdacam, gələcəm, uşaqlarımı aparacam. Biz bu nağıllara artıq inanmırıq. Biz siz necə? Nağıl dəftərimiz bitib. Gerçəklə hərəkət edirik. Gerçəklərimdən birinin adı Günay Rəhimovadır. Həqiqətən də o mənim böyük gerçəyimdir. Xoş gəldiniz siz, doktorum, yenə də. Günay Rəhimova, biz orada, mən həftə sonu Türkiyədə idim, artıq Türkiyəli həkimlərlə bir əməkdaşlığım olacaq inşallah və orada öz həkimlərimizdən danışanda böyük məmuniyyətlə sizin də adınızı çəkdim. Bizim də çox yaxşı həkimlərimiz var dedim, insanları ölümün caynağından anidən ala bilirlər dedim, onlardan da biri sizsiz. Qüdrət, Qüdrət, gəl görüm, sən çox cavansan, sən hara? Böyük ürək döyüntüləri hara, stresim mi vardı, gəl görək, ay Qüdrət, nə yaxşı Günay xan, indi hər şey cavanlaşır, ürək döyüntüsü də cavanlaşıbmış, xoş gəlibsən, nədən idən çox şikayətin? Şikayətim əsasən baş ağrıları, bir də ki, ürək döyüntüm həqiqətən çox idi. İdi. Uşaqlıqdan bəri bu problem olduğun üçün heç fərqinə belə varmırdım. Hətta balacalıqdan sənin ürək döyüntülərin çox idi. Neçə yaşın var indi? İndi 23 yaşım var. 23 və artıq keçmişdə danışırsan deyəsən bütün problem. Keçib mi hamısı? Bəli, şükür Allah. Necə keçdi? Əməliyyatdan sonra artıq ürək döyüntülərim həqiqətən. Bax, əvvəl nələri hiss edirdin? Baş ağrısı, ürək döyüntüsü? Baş ağrısı, yəni gözlərimdə belə ağrılar hiss edirdim. Yəni, yüksək təzyiqlərim olurdu. Qatırdım, eləyirdim. Yəni, uzun müddət idmanla məşğul olsam da. Təngi nəfəsliyin və s. Bunların hamısını verir də ürək döyüntüsü eləmi, Günay xanım? Çox sürətli döyüntülər olurdu, onu danışsın, birdən-bir ani yüksələ. Stres fonunda. Bəli, stres fonunda, yəni, həqiqətən də mən onu hiss eləmirdim. Yəni, birdən-birə öz-özünə ürəyim döyməyə başlayırdı, eləyirdim. Amma geri gedirdik, deyilmi, Qüdrət? Bəli, bəli. Geri gedirdi. Bəs necə oldu ki, Günay xanım və...
Hərbi səfərbərliyə müraciət eləmişdim. Oradan da mənə yönləndirdilər və dedilər ki, ürəyində problem ola bilər. Bəli. Və beləcə mən aşkar elədim həmin ürək problemi. Və cavabını və nəticəsini Günay xanım deyəcək bizə. Günay xanım, aşkar edildikdən sonra nə kimi? Çünki adətən mən ürək döyüntüləri ilə 55, 60, 45 yaşım belə yaşda çıxardım. İndi ilk dəfədir ki, mən canlı bir pasiyenti, cavan bir pasiyentin ürək döyüntü şikayətini işləyirəm. Hərbi yararlı deyildi. Yəni, belə pasiyentlər hərbi yararlı olmurlar. Çünki ürəklərinin içində bu bizim hər zaman məşğul olduğumuz əlavə yol var. O yol sürətli döyüntü verir və ona görə hərbiyə tam yararsız olurlar. O yolun olduğu da aydın görsənirdi kardiyoqrammalarda və s. Biz buna əlavə aksesuar yol deyirik. Və qüdrətə bu sürətli döyüntülər verirdi. 200-ə, 250-yə qədər qalxan. Bilirsiniz ki, hərbidə də bunlar çox ciddi fiziki aktiv olmalıdırlar. O aktivlik burada qadağandı. Və ona görə də o təxris, belə deyə, təxliyə olunaraq ilk olaraq bizim yanımıza gəldi. 20 yaşlarında biri və 250 döyüntü. 250 döyüntüyə bəli qalxırdı və biz o yolun olduğunu aşkarladıq. Çox qısa bir əməliyyatla biz buna ablasiya deyirik. 15 dəqiqə bunu həll etdik. Bir gün xəstəxanada qaldı, sabahsı gün evə yola saldıq və o müddətdən bu müddətə artıq elə döyüntülər olmur. Hərbi tam yararlıdır. İndi əsas onu soruşacaqdım. Gedə bilərmi? Gözündəki məsələni bilmirəm. Onda Günay xanıma verək və sala. Məsələ bitsin, təki sən hərbə getmək istəyirsən. Səninki oğulları çox sevirəm mən. Bəli. Və artıq heç bir problemi yoxdur. Günay xanımın dedikləri, məsələn, adamın ürəyinə yağ kimi yayılır. Çünki 15 dəqiqəlik deyir bir ablasiya və ürək döyüntüləri normaya salınır. İndi döyüntün neçə olur? İndi döyüntüm düz ölçməmişəm, amma yəni, heç normadadır. Ehtiyacı da görmürsən, çünki hər şey normadadır. Mən səni inşallah yenə deyirəm, dəvət edirəm gözünlə də bağlı ehtiyac olsa sənə yardım göstərməyə hazıram. Çox yetər ki, sən gərə get və vətənin hərbi xidmətinə olan borcunu yerinə yetir. Bir kişi kimi, əsil kişi kimi. Yaxşı mı Qüdrət? Təşəkkür edirəm Qüdrətə və Qüdrətli həkimə. Təşəkkürlər Günay Rəhimova. Minnətdaram sizə. Bütün dostlarıma da təşəkkür edirəm. Təsir dairəsinin baş sponsoru Herbafloradır. Qatı bəlğəm, bronxlarda spazm, qıcıqlandırıcı öskürək sizi narahat edirsə, o zaman bronxanat şərbəti və bitki çayı T-bronx istifadə edə bilərsiniz. Tərkibi bitki və bitki ekstraklarından ibarət olan Herbaflora istehsalı T-bronx çay və bronxanat şərbəti bronxlardakı spazm aradan qaldıraraq qıcıqlandırıcı və boğucu öskürəyə son qoyacaq. Herbaflora istehsalı təbii tərkibli məhsulları bütün aptek və fitoklublardan əldə edə bilərsiniz. Oftalmoloq cərrahımız doktor Günay Əliyevanın rəhbərliyi ilə miopiya lazer mərkəzi uşaq və yeni yetmələrdə artan göz zəifliyinin qarşısını alır, eynəkdən tam azad edir. Mərkəzdə artikratoloji gecə linzaları da tətbiq edilir. Hal-hazırda bu linzalarla və bütün gözlə bağlı oftalmologiya sahəsində olan yenilikləri öyrənmək üçün Günay Əliyeva Amerikada səfərdədir. Azərbaycan Tibb Universitetinin ağız üç çənə cərrahiyyəsi kafedrasının doktoru Sənan Xankişiyev diş implantasiyası, 3D və gibrid metalsız keramika dişlərinin hazırlanması, diş ətinin çənənin plastik cərrahiyyəsi, diş çənə əyriliyinin müalicəsi, sümük köçürmə əməliyyatlarını həyata keçirir. Mən aksiyalarımız haqqında da sizə məlumat verim. Mədə bağırsaq, qaraciyər ötkisəsi, mədaltı vəzin bütün növ xəstəlikləri, o cümlədən hepatit viruslarından əziyyət çəkənlərin nəzərinə. Əziz Gəncə və Lənkəran sakinləri deyirik. Gastroenterolog, hepatolog, endoskopist Nazlı Qasımova 3 noyabr tarixində Lənkəran şəhəri Da Vinci klinikası, 17 noyabrda isə təkrar Gəncə şəhərində DNK tibb mərkəzində pasiyent qəbulu həyata keçirəcək. Və bunu bir daha qeyd etmək istəyirəm. Nazlı Qasımova ilk dəfə Gəncədə DNK klinikasında endoskopiya müayinələri, zond udumu prosedurunu həyata keçirəcək. Qəbula yazılmağa tələsin deyirik. Təbii ki, bu Gəncə yox, bütün Gəncə basara aiddir. Hər kəs müraciət edə bilər. İstanbul NS klinikasının endokrinologiya şöbəsinin müdiri endokrinoloq Sevinc Əhmədova tərəfindən isə şəkərli, şəkərsiz diabet, hamiləlik diabeti, tiroid, piylənmə, artıq çəki, sümük əriməsi, insulin dirənci kimi xəstəliklər müalicə edilir. Əziz Gəncə Lənkəran şəhər sakinləri Sevinç xanım da 27 oktyabr tarixində Lənkəran şəhəri Da Vinci klinikasında pasiyent qəbulu həyata keçiriləcək. Sadalanan xəstəliklərdən əziyyət çəkənlər müraciət edə bilərlər. Əziz Gəncə şəhər sakinləri 2 və 3 noyabr tarixlərində Nərgiz klinikasının allergologu professor doktor Lalə Allahverdiyeva və tibb elmləri doktoru Məlad Qəhrəmanova parazitar dəri və saç xəstəliklərini müayinə və müalicəsini həyata keçirəcək. Şəmkir, Yevlax, Göygöl, Göranboy, Daşkəsən, Tovuz və Qazax bölgələrində yaşayan hər kəs müraciət edə bilər. Ünvan Gəncə şəhəri Logos Psixoloji Mərkəzidir. Əziz gəncəlilər, yenə sizə müraciət edirik. Bu dəfə ürəklə bağlı cavab
ağıllı qocalı fərq etməz. Gördüyümüz kimi ürək döyüntüləri də yaş məhdudiyyəti tanımır. 30-31 oktyabr tarixlərində aritmolog, kardiolog doktor Günay Rəhimova Gəncədə pasiyent qəbulu həyata keçirəcək. Ürəkdə ritm pozuntuları, ürək çatışmazlığı, ürəyin işemi xəstəliyinin konservativ müayinə və müalicəsini də eyni zamanda həyata keçirir və xüsusi vurğuluyuruq. Əməliyyatlar icbari tibbi sığorta əsasında həyata keçirilir. Qəbula yazılmaq üçün əlaqə nömrələri ekranda. Lux International Hospital və Inclusive Organization Company'nin birgə təşkilatçılığı ilə Leyla Bayramovanın təqdimatında Çəhrayı Oktyabr ayı adlı süd vəzi xərçəngi olma mövzusundakı seminara xanımlarımızı dəvət edirik. Marifləndirici seminarda iştirak edən xanımlardan seçilən 20 nəfərə süd vəzi müayinələri ödənişsiz olacaq. Əziz Bərdə sakinləri 30 oktyabr tarixində cərrah mama ginekoloqumuz Leyla Bayramova Bərdə rayonu Ömürdən Pay klinikasında pasiyent qəbulu həyata keçirəcək. Süd vəzi xərçəngi, fibroadenoma, axar daxili papiloma, mastit və galaktoriya və kistalardan əziyyət çəkənlər müraciət edə bilərlər. Əziz Gəncə sakinləri yenə də tələsin deyəcək. Uzman klinik psixoloq Narınç Rüstəmovanın 3 noyabr tarixində Gəncədə yerləşən Narınç Psixologiya Mərkəzində qəbul günü həyata keçiriləcək. Əgər evladınızda autizm spektr pozuntusu, nitqində geriliyi, diqqət əskikliyi, hiperaktivli davranış pozuntusu, yaddaş zəifliyi, kəkələmə, qorxu və həyəcan kimi problemləri varsa, o zaman müraciət edə bilərsiniz. Öncədən qeydiyyat mütləqdir və yaş məhdudiyyəti yoxdur. Böyüklər və yeniyetmələr də müraciət edə bilərlər. Təşəkkür edirik bütün dostlarımıza. Pasiyentlərə sağlamlıq arzuluyuram və Riyadın qaynanasına atdığı mesajı səsləndirirəm. Salam, necəsən yazır? Mənəm Riyad. Riyad, bəlkə özünü oxuyasan, mesajı yazan sənsin. Oxuyun siz. Oxuyun siz. Yaxşı. Riyad yazır ki, səndən xahiş edirəm. Əgər Fərqanə yanındadırsa, ona de ki, uşaqların sənədlərini düzəltmək lazımdır. İşə baxın, ana yoxdur, ata sənəd üçün müraciət eləyir. Məktəbə getməlidir, başa düşsün də, xahiş eləyirəm səndən artıq dərəcədə. Danışırsansa, ya da görürsənsə, onunla əlaqən varsa, gəlsin gedək bir yerdə qeydiyyat şöbəsinə, atalıq verim çıxıb getsin. Mən özüm qalan işləri həll edərəm. Allah rızası üçün elə bir yaxşılıq deyə xahiş edir. Mənə heç nə lazım deyil. Böyük qız hazırlığa getməlidir. Heç olmasa uşaqlara yazığı gəlsin. Mənə aliment də lazım deyil. Adam əslində hər şeyi yazıb. Qorxmasın, mənə heç kimdən heç nə lazım deyil. Sadəcə gəlsin, yol pulunu da mən verəcəm, məhkəmə işləri və s. heç biri olmayacaq, onu məhkəməyə verməyəcəm. Yetər ki, gəlsin. Əslində doğru vurğulamısan, Riyad. Ola bilərmi ki, o qorxur ki, ortalığa çıxar, sən ona nəsə bir xəsarət yetirərsən və yaxud da həyatın ən pis tərəfi, ən pis tərəfi. Sən onun üçün hər şey edirsən. Bugün elə birinin yanındadır ki, səndən ümumiyyətlə görüşməyə icazə vermir. Bu həyatın, yenə deyirəm, ən pis şilləsidir. Hər şey ola bilər. O məsələn gəlsə, Kərəm indi onu tapsa, götürüb gətirsə, sən ona xəsarət yetirərsən mi? Çünki, bax, izləyici heç nəyə inanmaz, amma inanırsa da bir şey vardır. Məsələn, dünəndən yazırlar ki, Riyad çox güman ki, onu təhdid edib ki, mən iki dəfə yatıb çıxmışam, səni öldürəcəm. Ola bilərmi ki, əsəbləşib demisən? Yox, xeyr. Çünki dünən də izah elədim, axı, bu 7 ilə ona o yaxşılığı eləyən adam, o sözləri necə deyə bilər ona? Yəni, bezə bilərsən, yola bilərsən, bacarmaya bilərsən. Yox, olub belə hadisə göstərmişəm qapını, demişəm, o qapı, o sən. Amma deyirlər ki, sən məcbur saxlayırmışsan onu. Mən məcbur, ay, subhanallah. Qapı açıq hər yer. Gezmək istəyən adam çıxıb gedərdi. 7 ildə niyə gedmədi ki? Mehriban xanım, sənə nə zülümlər edib? Kimə? Sənə. Kim? Fərqanə. Fərqanə. Mən su verməyib, uşaqları gözümün qabağı döyüb. Onları da hamısını mən o gedəndən sonra bilmişəm. Mənə onunla tezəllik, mənə bunu... Döyüb deyirsən, Mehriban xanım. Uşaqları döyüb.
gözümün qabağında oğluğla qışqırmışam, yalvarmışam, döymə o uşaqları. Qulaq asmayıb mənə, başlayıb riyada qarğış eləməyə, uşaqlara qarğış eləməyə. Adam hər şeyi açıb danışa bilmir. Yox, Mehriban xanım, danış. Çünki sənin dediyin o oxlov, mən düşünürəm ki, sizin evdə dəvdədir. Çünki bizə dedilər ki, Riyad da uşaqları məhz oxlovla döyür. Riyad uşaqları döymür. Riyad uşaqları əlbəyir. O uşaqları döyməyə görə deyimizdə söz-söhbət düşürdü. Uşaq gəlib gizlənirdi atanın dalında, qucağına qaçırdı böyük qız. O uşaqları bərk döyürdü, pis döyürdü. Sən deyirsən, su istəyirdim, su vermirdi. Vermirdi mənə su. Mən Riyad evdə yox idi, işdə olurdu. Yayın ucur-hacırında deyirdim, keçəndəki Fərqanə mənə bir səkən su ver. Vermirdi mənə ona su. Orada ayağı yəqin ki, təzə kəsilən vaxtıdır. Bəli, bəli. Yəni, o qadına su verməmək günah deyilmi? Bunun o biri dünyasını düşünən varmı? Layla xanım, deyir ki, yəni, övladına dəyər verməyən, siz düşünürsünüz başqasının anasına. İnsan iki növə ayrıldı, ya insansan, ya deyilsən. Bilmirəm, mən hər zaman deyirəm, ortaq mövqə olmur. Yəni, öz övladlarına belə canı yanmayan, qanı yanmayan, yəni, kiçik əl boyda uşaq oxlu, yəni, deyilənlərə istinadən döymək, atmaq gəlir. Nurani xanım, tək ki, bu uşaq deyil, iki uşağını da atıb gəlib bura. Hər halda iki uşağını atan, qadınla evlənən bir bəy bilməlidir ki, səndən olan iki uşağı da atacaq. Mən sizə bir söz deyim, hər halda bu sözü hamınız inanırsınız da, bilirsiniz ki, bu söz gerçəkdir. Deyirləri, yaşatdıqlarını yaşamadan ölməyəcəksən. Mütləq həyatın sənə bumerang geri dönüşü vardır. Sən yaşlı bir qadın, ayağının biri olmayan bir qadın səndən bir stəkan su istəsin. Sən onu ona verməyəsən, sən 100% bir gün suyla imtihan olunacaqsın. Bu imtihana, mütləq, bu imtihana yəqin ki, kəsilərək, cavab alaraq geri qayıdacaqsan bu imtihanı. İnsanı su ilə imtihan etmək bəlkə də insanın düşməni belə bunu etməz. Qalsın ki, sənin sevdiyin oğlun anası. Allah Allah. Allah Allah. Bu qədər qansızlıq olarmı ki? Ona hələ rahatdır. Çünki hələ su özü rahatdır, götürüb içə bilir. Aydın xanım, əlim. Ola bilər ki, Nurlan xanım biraz verilişə baxmayayım o bir verilişlərə. Mən bir daha xatırladım ki, 14 yaşı olanda bunu ərə veriblər, 15 yaşından sonra... Biz de verməmişik ki, onlar. Ay, Aydın xanım əlim, huzur kəsim. Buna gələndə ki, 14 yaşı olmadır. Mehriban xanım deyir ki, ola bilər ki, su verməyib. Mən də razıyam, ola bilər, pis əlamətdir, pisdir. Amma nə üçün suyu verməyib? Bunu düşünürükmü? Bəlkə də oradan da, bəlkə də oradan da qaynananın, Aydın xanım əlim, bəlkə ictimai qaynananın dediyi düzdür. Yox, bir dəqiqə, sual verdi, cavab verək də, bəlkə, yox, bir dəqiqə, sual vermirsiniz, bəlkə Fərqanə həzrətləri küsübmüş. Ona görə, deyirsiniz ki, görəsən nə olub su verməyib, deyirəm, bəlkə Fərqanə həzrətləri küsübmüş. Bəlkə xətirlərinə dəyiblərmiş. Ona görə, siz nə danışırsınız? Bir ayağı olmayan qadın su izləyir. Səs yazısı. Allah xətirlər. İndi insanlar bizi izləyir. Siz heç şeyi düz bilmir, başa düşmürsünüz. Siz, xahiş edirəm sizdən. Bilmədiyimiz şeyləri danışmayın. Çünki, Lalə xanım, Riyadın işləməyini istəməyib o heç vaxtı. Niyə? Qıskanırdı. Ara gedirdi. Həmişə də söz-söhbət yaranır. Riyad harada işləyirdi ki, tarlaya gedirdi də, ofisdə, belə deyim də, xanımlar, ətraf katibələr, nəyə qısa? Restoranda işləyirdi, onu söz-söhbət edirdi ki, kənddə harada işləməlidir bu insan? Əlbəttə ki, evə çörəb. Moykada işləyirdi, maşın yurdu, suyun içində, onda da söz-söhbət var idi evdə. Riyad evdən çıxan kimi bu insanın üzü dönürdü. Və heyfin də sizdən alırdı. Məndən alırdı. Məni keçir yanımdan... Aydın xanım əlim, indi bildinizmi? Ona əsəbləşirmiş, heyfi anadan alırmış. Yerimdən dura bilmirdim. Heç hərəkət eləyə bilmirdim. Mehriban xanım, indi bizim yaşımızın elə bir vaxtıdır ki, bizim hər ağzımızdan çıxan bir kəlmə sabah mələklər tərəfindən yazılır da bilirsiniz. Yəni, obrazı ifadədir də bu. Günahımızı bir mələk yazır, savab işimizi bir mələk yazır. Siz əvvəl verilişlərinin o birilərində deyirdiniz ki, o mənə qarşı pis olmayıb. Əvvəl belə dediniz. İki ay.
2 ay. 2 ay. Sonra fevral ayı, mart ayı. Bu normal bu bir şey ki bir kadın gelir. Sizin oğlunuzu sizinle bölüşebilmiş. Siz ersiz bir kadınsınız. Siz oğlunuzu çok istiyorsunuz. O da ikinci defa aile hayatı kurup, o da Riyad'ı çok sevdi ve siz bunu bölüşebilmemişsiniz. Konflikt bundan başlıyor. Konflikt sonra yavaş yavaş kızışmaya başladı. Bir ana öz kızını dövmek ne demek? Aydın keşke bu konflikt uşaqları bölüşmemek uğrunda olar. Siz ne danışırsınız? Bakın adamın, iki uşağını yaxşı kimle bölüşüp Aysa, gəlir? Adamın i̇ki uşağını atıp gəlir. Adamdan dünyaya gələn, yaxşı bunu sevirdi də, qısqanırdı. Onun heç olmasa ondan dünyaya gələn, o bir ikisini başa düşdü. Bəlkə də ilk həyatı belə sevgisiz qurulub və s. Qısqandığı yoldaşına gətirdi uşaqları bəs necə? Əziyyətli ailəni istəmir. Əziyyət çəkmək istəmir. İndi necə? Krallar kimi mi yaşayır? Ki? Bu əziyyətdən də əziyyətli günlər. Kərəm hardadır? Gedib çatıbdır. Dostlar, mənə bir Kərəmi bağlayın. Görüm çatıb. Nə qədər aparır? Necə günlük aparır? Biz görəcəyik hansı əziyyətli işləyir. Kral kimi yaxşayır, yoxsa nökər kimi? Sağlayandan sonra nə eləməliydi? Özünə yiyir, dolaşaldıydı. O mənə pul istəyirdi, mən ona pul atırdım karta. Riyadın kartı onda idi. Amma çətin oldu. Gəldi, sualar sonra sizə verir. Bacım oğlu gedirdi, pul atırdı ona. Ayten, biz Kərəmə deyək, çox belə operatorumuza da deyin, belə detallı bir yerlər çəkməsin. Evdə nə var idi, hamısını aparmışdı. Duyuq düşülməsin. Sadəcə Kərəm görüm çatıb mı, yoxsa gedir mi hələ? Necədir orada vəziyyət? Uşaqlar, mənə məlumat verin. Kərəm. Fərqanə tapılacağı. Ola bilər bugün, ola bilər sabah, ola bilər biri gün. Axır ki tapılacaq, bura gələcək. Bilmirəm onun nə gerçəyi. İtmək başqadır. Fərqanə qaçıb. Bugün verilişdə də bu iddiamlar əslində sizə zərbədir. Yəni bir nizə zərbəsidir. Bu nizə zərbəsindən özünü müdafiə eləmək üçün sən mütləq qoşulmalısan. Fərqanə özünə dünyaya gəlişi bir zərbədir. Fikirləri ortaya qoymalısan. Əgər sən məntiqli cavab verə bilmədinsə, bizim hamımız, onsuz da Mehriban xanımla bəyin yanındayım, mən də keçəcəm onlara tərəf. Yox, Lalə xanım. Amma mən bilirəm ki, burada nə isə var. Siz geri əvvəldən elə o tərəfdə olaydınız, Aydın xanım. Yox, baxın, orada nə isə sirli qutuda nə isə var, biz onu bilmirik. Qaranlıq otaqda bir pişik var, o günah deyil. O günah deyil, o əzabdır, o əziyyətdir. Bax, sizin bu sualınıza, indi Riyad'a cavab verir. Mən keçən dəfə də dedim, Riyad pisin pisidir. Pisin pisi, yəni Riyad kimi bir insan mümkün deyil. O zaman niyə iki uşağını o pisin pisinə verib getmirsən? Mənə o maraqlıdır. Axı bu sənin uşağını boğacaq, sənin uşağını yiyəcək. Hara aparsın uşaqları? Hara aparsın, hara çıxıb, özü hara gedirsiniz. Hər halda bu fransız qadını deyil ki, ağıllı, intellektual, ali məktəbi qutarmış. Valla, mənim bəzi qadınlarım milyon fransız qadınından da ağıllıdır da. Bu, qulluqçuluğa gedir, qab yumağa gedir. Xeyr, ölkəmin qadınları milyon qadından ağıllıdır da, düşüncəli. Nədir də, ailə canlıdır da. Heç bir. Bilirsiniz, Aydın xanım, mən bir dənə söz deyim. Analıq hissi heç bir millətə baxmır. Analıq hissi... Elə həmin analı istəyir ki, uşaqlara gətirib ki, nənəsinin yanında qalsınlar uşaqlar. Yaxşı da qalmasın. Bilmədi nə artıq ucu çox analıq hissi idi, öz anasına verəkdir. Analıq hissini gətirib uşaqlarımı atıb gedir. Kərəm. Mən sadəcə bilmək istəyirəm ki, Kərəm hardadır? Kərəm, yer demirik təbii ki, dediyim kimi, ad çəkmə. Amma bizə deyilən məkana yaxınlaşmısan mı, yoxsa? Lalə xanım, biz hazırda ora yaxınıq və bir neçə dəqiqədən sonra həmin obyektə girəcəm. Zəhmət olmasa, biz o görüntüləri çəkmək istəyirik. Görək Fərqanə xanım oradan çıxacaq mı? Çatanda bir xəbər et, Kərəm. Mən dərhal verilişin hansı səmtdə yol almasından asılı olmayaraq, mən mütləq sizlə birbaşa bağlantıya keçəcəm. Getsinlər. Bəli, biz özümüz bu cür görüntülər veririk ki, əksər insanlar bizim hara getdiyimizi bilməsinlər. Və tapılacaq, tapılandan sonra nələr olacaq görək. İnsana ümumiyyətlə, heç bir insana su imtihanı ilə yanaşmaq olmaz. Amma bir insan şəkərdirsə, ona ümumiyyətlə, suyla imtihan olmaz. Çünki onların dilləri tez-tez quruyur, onların ağızları tez-tez quruyur və onlar daha çox su istəyirlər.
Mehriban xanım kimi. Mehriban xanım dedi, şəkərim var. Sevinç xanım, heç sizi gözləmədən, çünki mən həkimlərimin yerinə bəzən ərk edərək söz verirəm. Gəlin, xoş gəlmişsiniz. Heç sizi gözləmədən dedim ki, Mehriban xanım, ikinci gün Sevinç xanım yanımızda olacaq. Mən Sevinç xanımdan xahiş edəcəm, o sənə yaxşıca bir müalicə yazacaq. Çünki Sevinç xanımın bütün pasiyentləri az öncə Günay xanım da dediyim kimi ID formasında danışırlar. Çünki bütün şəkərlər keçmişə gedir, keçmişə gömülür və biz şəkər var ID sözünü deyirik. Necə ki, Validə Rəhimova eynən bu cür deyir ki, məndə şəkər var ID. Gəlsin görüm gözəl anam, xoş gəlmişsən. 73 yaş, maşallah, ay balam, bizim studiyaya gələnlər heç yaşlarını vermirlər. Bu nə gözəl anadır belə, xoş gəlibsiz. Çox sağ olun. Ana, nə problemin var idi? Mənim şəkərim var idi, 13 il bundan qabaq olmuşam şəkər. 13 il şəkərlə yol gəlmişsən, saç ağartmışsan. Sonra da baxır, baxlarda gördüm ki, boğuluram. Hə. Zobum var mıydı? Heç demə zobum da var imiş. Elə mən can atırdım ki, ay Allah, mənim imkanım olaydı Sevinç xanımın yanına gedərdim. Hələ zobumu bilmirdim. Nəsə bu oğlanda bir qonşum var, bir tanıyırlar. Məni hara aparır, o aparır. Heç nəyim yoxdur mənim. Mən gətirdi oraya, Sevinç xanım yoxladı, gördü zobum var. Sevinç xanımın, bunu mütləq vurğuluyum, mütləq xüsusiyyətidir. Şəkərlə yanına gəl, heç zobdan şikayət eləmə, çünki özünün balaca ultrasəs müayinə edən aparatı vardır. Otağında dərhal baxar və gördü ki, varındır. Varım, o da səni boğurdu, eləmi? Boğurdu, təngi nəfəs olurdum, yol gedib gələ bilmirdim. Hə, şəkər də elə belə deyil, zaman keçdikcə o biri orqanları da sıradan çıxarar. O heç otura bilmir. Ayaqlar gedir, deyiləmi, şiş? Elimdə yırtıq və dizlərimdə yeyilmə gedir. Bütün gün özünü yorğun. Buralarımdır. Hə, boyuna qədər vururdu səndə. Vurur, indi də var. Əziyyətini çəkməsən. Onurqasında yırtıq var. Onurqasında yırtıq var, ona görə. Tamam, zəhmət olmasa, deməli, Sevinç xanımın bütün pasiyentləri şəkərdən müalicə olunandan sonra məni Sevinç xanıma pasiyent göndərmək istəyirlər. Şirniyyat gətirirlər ki, ye sənin də şəkərin qalxsın, get sənin də müalicə eləsin. Çox sağ ol, əziz xanım, ağzınız şirin olsun həmişə. Və indi necəsiz? Şükür. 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 Boğulurdun, boğulursan mı? Boğulurdum. İndi? Nəfəs yox, yox. İndi hamısı gedib. Şəkərin yüksəkdir, indi necədir? Şəkərim düşüb düşə. Normadadır mı? Normadan aşağıdır. Hətta normadan da? Bəli, bəli. Sonra sənə bilmərik ya şəkəri hardan tapaq. Şəkəri, o az olanlara da insulin var, vurursan şəkəri qalxır, Sevinç xanım. Yoxsa nə etdiniz? Bax, yenə bir gözəl anamız. Həkim nə vermişdi, mən onunla gedim. Qoy görək, nə vermişdi? İndinin indisində də 5 ay doğanın yanına gedib gəlirəm, həmin şeyləri mən təkrar edirəm. Əl çəkən döyürsən. Heç çəkmədə, belə həkimdən əl çəkmək olar. Hə, doktorum? Demək, Validə xan bizə müraciət eləyəndə həm yüksək şəkəri vardı, ondan da əlavə çox güclü təngə nəfəslik, nəfəs ala bilmirdi. Hətta kardiolog müalicəsi də götürmüşdü. Ayaqlarda bütün bədəndə şişkinliklər var idi. Müayinə əsasında Validə xanımda şəkərlə yanaşı tiroid problemi olduğu aşkarlardı. Müalicə təyin olundu və şəkər üçün istifadə elədiyi dərmanları dəyişdi. Elə dərmanları istifadə elədik ki, Validə xanımın şişkinlikləri getdi. Azaldı. Ümumiyyətcə, hal-hazırda heç bir təngə nəfəsliyi yoxdur. Qan şəkərləri normaldır. Böyrəkdə də problem əmələ etmişdi. Şəkər, eləmi? Şəkər böyrəkdə də problem əmələ gətirmişdi və biz Validə xanımı elə dərman preparatı seçdik ki, böyrəyi qoruduq. Elə şəkər salıcı seçdik ki, həm şəkərin saldıq, həm böyrəyin qoruduq. Həm də orqanizmdə ödəmləri, şişkinlikləri götürdük. Hal-hazırda şişkinliyi yoxdur, ödəmi yoxdur, normal təngə nəfəsliyi yoxdur, normal özünü idarə eləyir, şəkəri normaldır. Bu ağrılarım da geçsin. Onurqasında yırtıq var. O da gedər, yaxşı bir həmkarınıza göndərin, qoyun o da getsin, anamız tam yaxşı olsun. Sevinç xanımdan razısam mı? Yerlə göyə qədər. Allah da həkimimizdən razı olsun. Və buradan hər kəsə müraciət edirik. Bunu Validə xanım çox yaxşı bilir. Şəkər insanı nə hala salır? Əslində deyirlər, şəkərdir də. Müalicə eləyərsən düşər. Yox, yox, yox. Şəkər nəinki dediyi kimi ayaqlar, boyun, böyrək, şəkər gözdür. Şəkər bütün orqanlardır. Mütləq ki, ziyanını toxunduracaq. Həkim yazılan dərmandan əlavə o televizorun qabağında oturdum. Kimi nə deyirdi, onu eləyirdim. Hə?
Bizim həkim deyəni. Bizim həkim olsun, başqa həkimlər olsun ki, şəkərin deyilə. Təki düşsün. Təki düşsün aşağı. Düşürdümü ki? Yox. Düşməz. Yox. Şəkərin düşməsi üçün Sevinc Əhmədova lazımdır. Bəli, o da buradadır və əlaqə nömrələrini də hamı görür. Düzdür, həkimin qəbulu biraz yoğun keçir, çox olur adamlar. Çünki müraciət çoxdur. Amma sadəcə şəkərlə bağlı deyil, insulin dirəncidir, daha sonra artıq çəkidir, piylənmədir. Bütün bunlarla bağlı Sevinc Əhmədovaya müraciət edə bilər. Həmişə sağlam ol. Doktor, siz də sağlam olun ki, pasiyentlərin şəfa verin. İnşallah. Buyurun. 27 oktyabrda biz inşallah Lənkəranda Da Vinci klinikasında pasiyent qəbulu həyata keçirəcəyik. Tamam. Pasiyentlərimizi gözləyirik inşallah. İnşallah, Sevinç xanım, inşallah yolunuz açıq olsun. Təşəkkürlər Kərəmlə yenə də bağlantı yaradacağıq. Kərəm, çatdın mı? Mən belə görürəm ki, hansısa binanın həyətidir deyəsən, deyil mi? Hansısa binanın həyətinə bənzəyir. Kərəm, çatıbsanmı? Yox, xeyir. Yox deyir, xeyir. Bina həyəti. Bəli, Lalə xanım, biz hazırda həmin obyektdəyik. Orada deməli bir məkan var. Həmin məkana keçəcəyik, deyil mi indi? Nə deyir? Bəli, bəli, bəli. Mən indi keçirəm, görüm o burdadır ya yox. Nələr var? Hamısını tamaşaçılarla bölüşəcəyik. Kərəm, əgər orada görsən, dərhal mikrofonu uzadırsan. Və bura gəlməsini. Yaxşı mı? İnşallah 2 ildən sonra Fərqanə oradan çıxar. İnşallah. Və bütün gerçəklərə cavab verər. Gözüm səndə, qulağım səsdə Kərəm. Daxil ol zəhmət olmasa. Çünki biz də qısa reklam fasiləsindən ayrılırıq. Geri dönər dönməz sənlə bağlantı yaradacaq. Çıxan Fərqanənin izinə düşdük. Yaxşı, riyad yaxşı oğlandı. Fərqanə pis qızdı. Qoy olsun, helə qalsın. Qızınızın ortalığa çıxmasını istəmirsiniz? Geçsin ara, cəhənnəm olur, gedib geçsin. Uşaqları atmamalıydı qızın. Dörd övladını atan qadın niyə gizlənir? Onu sonuncu dəfə harda görüblər? Bizə Fərqanə burada çalışır deyiblər. Fərqanənin sonuncu dəfə işlədiyi yerə getdik. Gizlənpaçdır, uşaq vaxtı oynamağa öyrəşmişik. Amma sonda həmişə də tapmışıq. Yəqin ki, bu dəfə də belə olacaq. Birazdan. Biz israr edək Aytən. Kərəmə çatdır dediklərimi. Biz israr edək və içəridən imkan varsa çəkiliş edək. Aytən, bir də Kərəmə çatdırın ki, nömrəni mütləq alsın, mütləq. Özü də ən qısa zamanda keçsin bizlə bağlantıya. Kərəm hazırda sözü gedən məkandadır ki, bizə demişdilər ki, orada çalışır, içəridədir və biraz da mübahisə yaşanır. Nəyə mübahisəsidir, mən Kərəm çıxdıqdan sonra biləcəm. Fərqanə görəsən oradadırmı? Mənim üçün bu dəqiqə ən maraqlı cavab budur. Gözlədiyim sualın cavabı. Bunu Kərəm çıxdıqdan dərhal sonra bizə deyəcək. Diqqətlə izləyirik və Fərqanənin çalışdığı iddia edilən və yaxın günlərdə məhz həmin obyektdən çıxdığı deyilən ərazidəyik və hətta içəridəyik artıq. Kameralarımız da içəridədir. Və Kərəm orada bir məsələ ilə bağlı mübahisə yaşayır. Mübahisə bitər-bitməz bizimlə birbaşa bağlantıda olacaq. Elə qorunur ki, sanki orada bir dövlət sirri. Başqa bir şey olsa, içəri girərlər, bu işçi qeydiyyatdadırmı, vergi verirmi deyə dərhal yoxlanırlar. Amma
Var bəzi adamlar 15 gün bir yerdə, 15 gün bir yerdə, 15 gün necə, necə? Hansı formada yayınırsınız vergidən? Əslində burada elə bir qeyri-adi bir şey yoxdur ki, orada adam işləyir, onunla bağlı söhbətə gəliblər. Obyekt sahibi niyə bahsedemem. Mən başqa məsələni deyirəm. Necə işləyirlər bunlar 15 gün, 15 gün orada burada? Həm də o obyektin az fəaliyyətlə aşı olmazsa bir başqa. Digər tərəfdən Fərqanənin Kərəm, əgər taparsa oradan, bura gətirəcək. Biz indi gözləyirik. Mən özüm çox böyük həyəcanla gözləyirəm orada nələrin baş verdiyini. Çünki Aytən mənə dedi ki, nəysə mübahisə düşübdü. Əlavə məlumat ala bilmirik. Kərəm ona görə telefonlarımızı götürmür. Hər halda gözləyirəm səbirsizliklə. Aydın xanım, mən istəyirəm onun qızının dediklərinə toxunum. Və Fərqanə də bunu çox yaxşı eşitsin. Çox yaxşı. Bir qadının qaçışı, bax bu qadının ekranda gördüyünüz. Yəni, mən düşünürəm ki, bu qadının onsuz da hər iki dünyada cəzası ağır olacaq. Ola bilər indi məni qınaya bilərlər ki, heç bilirsinizmi altında yatan, Aydın xan müəllim deyə bilər ki, bəlkə bir səbəb vardır və s. və ilaxır. Amma heç bir səbəb bugün Fərqanənin böyük qızının dediklərinə haqq qazandırmır. Heç bir səbəb. Qız deyir ki mənə, Lalə xanım deyir ki, mən elə deyib gülən qız idim ki, o qədər həyat eşqli qız idim ki, anam gedəndən sonra mən özümə qapandım. Və o travmanı bugün də yaşayır. Niyə ölsün, e? Gör nə deyir qızı. Aydın xan əlim, niyə yaşasın ki, Aydın xan əlim? Yeri gəlmişək, xatırladım ki, yeri gəlmişək, Fatma xanım yəni ki, diqqətindən qaçıb, xatırladım ki, Fərqanə, səs yazısında deyirdi ki, mən qızımın toyuna getmək istəyirəm, siz mənə qoymadınız. Qızı dedi ki, xeyr, mən onun qızını buradan alqışlayıram, qızı özü buraxmayıbdı onu toya. Əcəb edibdi. Niyə? Əcəb edibdi. Necə yəni, nə yoğurmuşam, nə yapmışam, əziyyət çəkməmişəm, xəmiri belə gəlməsini gözləməmişəm. 2 yaşında qız mənə bayaq deyir, Lalə xanım deyir, sən bilirsənmi deyir, mən 16 il anasız böyümüşəm. Lalə xanım. 16 il, 16 əsrə. Mən sizi belə sərt bilməzim. Lalə xanım, bir dəqiq. Tanımaq istəmirəm. Ola bilər ki, Fatma xanımın ürəyi deyil də, daşdır da onun ürəyi əvəzlər. O, bunlara deyə bilər, amma siz deyilməməsinə deyilmirsiniz. İlk dəfə ki, mən görürəm ki, siz öz qəhrəmanınıza qarşı, hətta mənfi qəhrəman olsun. O, mənim qəhrəmanım ola bilməz. Mənfi qərbanımız qarşı bu qədər kəskinlə davranır. Aydın xanım əlim, mən xayiş edirəm. Mən də anasızlıqdan başqa ətrafdan olan qınaqlar. Mən də o qıza demək istəyirəm ki, mən o qızın yadına salmaq istəyirəm ki, 14 yaşında onun anasını ərə veriblər. Öz iradəsi, o qız da heç də anasından çox fərqli bir yaşda ailə qurmayıb, 18 yaşda da o ailə qurub, amma 2 aylıq uşağını bağrından ayırmır bir dəqiqə də olsa. Mən ona deyirəm ki, qızım, biz sənlə danışacaq, qoşun, qoy böyüklərimdən soruşum, qoy böyüklərimdən, təlim, tərbiyə ilə atası tərəf böyüdü, bibisinə eşq olsun, nənəsinə eşq olsun, atasına eşq olsun, bugün olduğu ocağa eşq olsun. Ki o qız bütün o distansiyaları, etik normaları gözləyir. Amma qız nə deyir? 16 il deyir anasız olmuşam. O gün deyir uşaqlar ayrılmaq istəmir da bizim gözləmə otağında. Getdik ki qızım ağlaya-ağlaya. Mən deyir o uşaqlara baxanda bir daha yaşadım. Çünki anam mən atanda mən o uşaqlar yaşındaydım. Buyur Aydın xanım, tərəfin saxlayın. Adam ana olan bəndə deyir 2 dəfə bizim yanımıza gəldi. 2 dəfə. Bir mənim ad günüm də gəldi 16 il sonra. Mən də 16 il sonra gələn anıya, hələ o yaxşıdır. 16 il sonra gələn anıya, ümumiyyətlə qapının açılmasına icazə vermərəm. 16 təbrikə gəlib, qız qəbul etməyib, mənim elə anam yoxdur, geri gedib. Toyundan bir gün öncə gedib, bunlardan pul istəyir deyə, pul verin, aparım, salım. Toyundan bir gün öncə edə bilmirəm, o pulu verib, ya heç qızdan soruşmadım. Artıq bunlar ucuz söhbətlərdir. O qızın dediklərinin yanında. Toyuna... Gedib qız toyuna da buraxmayıb. Niyə? Niyə buraxmayıb? Anası deyir onun. Aydın xan əlim, nə anası deyir? Aydın xan əlim. Qadın gəlir, tövbə qapısını açır. Aydın xan əlim. Aydın xan əlim. Əstafurullah. Tövbə qapısı üçün getməyib ora. Bu həyat yaşanmış bir həyat. Bu adam. O birazdan çıxır. Aydın xan əlim. Başa düşmüşsün qurbandı bu. Aydın xan əlim. Və bu gələndə, mən istəyirəm ki, o gələndə siz burada olasınız.
O öz etiraflarını edənlə, öz həqiqətlərini ortaya qoyan da tövbə qapısına da mən sizin gözünüzün içində baxmaq istəyərdim onda. İndi yox, indi şüşədir sizdə. Göz yoxdur, orada duyğular yoxdur. Siz ancaq bir tərəfli danışırsınız. Vurulsun, öldürülsün, pisdir, şeytandır, iblisdir və s. Siz qeyd sədrisiniz. Siz qadınların hüquqlarını müdafiə etməlisiniz. Siz də o qadının hüququnu mən müdafiə edirəm. Yenə bir səhv ola bilər. Səhvidir, Allah vursun onu, qanunlar vursun onu. Bəli, Mehriban xanım. Acı təmir, bir şey deyək. Bir dəqiqə görün Mehriban xanım nə deyir. Sənədi gətirib versin, vermirsə, mən məhkəməyə hər yerə müraciət edəcəm. Mənə dedi ki, o gəlib sizi borclu çıxartacaq. Heç yerə müraciət edəm. Əzizim. Ona rəkdir. Mən bu hadisənin içində daxil olandan, əslində məni daha çox o 2-3 an maraqlandır. Nə fərq var? Aydın xanım, sən heç görmürəm. Çünki bunlar böyük adamlar. Amma, baxın, siz bayaq Fərqanəni kələmdən soruşan zaman, Mehriban xanım çox maraqlı bir nüans və bir söz dedi. Toxundu o nüansa. Nə dedi? Dedi, 2 aydan sonra uşaqları gətirdi, atdı və fikirləşmədi ki, mən bu ayaqla uşaqları saxlaya bilməyəcəm. 2 aydan sonra yox, 10 gündən sonra. 10 gün olsun, 5 gün olsun. Aydan xəstəxanadan çıxmışdı. Hə də, o düz də deyir. Məsələn, indi biz uşaqları hələlik sizin yanınızdadır da, düzdür mü? Fərqanə gəlsə, uşaqlarını istəsə, əslində məhkəmə ona verəcək. Çünki nə Riyad, nə anası uşaqlara baxa bilməz. Fərqanə baxa bilməz. Ananın vəziyyəti. Niyə Fərqanə? Ana xəstəxanadır. Ana xəbəri olan şəxsi. Riyad da əgər qızlara baxsa, bütün işini gücün atmalıdır və acına ölməlidir. Bir cə dəqiqə xaric edir. Fərqanə nə hardaşdır? Mənim dəstəyim var, mənə dəstək olurlar, mən uşaqlarıma da baxmam. Hal-hazırda da uşaqlara sizin bacınız oğlu baxır. Fərqanə tüfeyli həyat tərzi keçirdən biri. Hal-hazırda bacısı oğlu baxmır. Uşaqlar ona verdi, mən bilmirəm. Hardan bilirsən axı, hardan bilirsən? Tüfeyli həyat tərzi keçirdən biri. Hardan bilirsən tüfeyli həyat tərzi? Bu necə rahatçılıqda iqtam eləyə bilər axı? Nə həyat, bu nə həyat adı verirsin? Bayaqdan o sözümə görə fərqlənmələr. Biz təhdid eləmirik, qulaq asın. Biz deyirik ki, bir insan hansısa həyatın lap dibindədirsə, biz onu qaldıraq, biz onu məhv edəmək. Qaldırırdım da. Qaldırırdın, amma arada sən boşluq bıraxdın ki, o gördüksün getdi. Mən boşluq bıraxdım. Ya o bıraxıb, ya sən bıraxmışsan, ya o az boşluq bıraxmışsan. Aydın xanım əlim, qaldırmaq istəyən var. Sadəcə yerdəki qalxmaq istəyirmi? Sual burdadır. Yerdəki qalxmaq istəyirmi? Allah xəkimlə. Kim, kim, biz sizinlə, siz də əla bilirsiniz ki, belə qadınların sayı get-gedə artır. Aydın xanım, bircə dəqiqə, qoy bir-bir, ürəyimdə qalmasın. Mən sizin sualınıza cavab edirəm. Bax, yad qızı romanı ilə böyüyənin birinə bax. İndi nədir bu, Fərqanə türk qızı deyil, deyəlisə onu müdafiə eləmirsən. Amma romanı oxuyanda, filmə baxanda dəhbə ilə, müçküsünə həmşəyə qoyursun. Mən sizin bir gəlir bunlar. Mən elə gəlir ki, verdikdən sonra siz onunla danışırsınız nəsə. Mən elə bir istiyat var. Allah sizə kömək olsun, siz də laf düzəltdiniz. Görürsən, həkimlər də o sözü deyirlər artıq. Mən sadəcə bir söz deyim. Aydın xanım əlim, mən sizi heç cür anlamıram. Hətta tamaşaçının gözü önündə məni aqressivlikdə iddiam edirsiniz. Baxın, əgər, yenə deyirəm, qoy olsun aqressiv yanaşma. Mən yenə deyirəm, əgər bir ana məni ağ bələkdə atıb gedəcəksə, onun məni ağ gəlinlikdə görmək hüququ yoxdur. Və salam. Ya ağ bələkdən məni böyüdəcəksən gəlinliyimə qədər, gəlinliyimi görəcəksən, ya da məni atıb gedəcəksənsə, mən də sənin üzünə qapını bağlayacaq. Nə eləməliydi? Haqqı yoxdur ona. Nə eləməliydi? 16 yaşında küçələrə aparıb diləndirməliydi. Onda yaxşı olardı. 16 ilin ərzində 2 dəfə deyir gəlib. Birinci uşaqlardan söhbət gedir. O 2 dəfə də şəraiti mən yaratmışam, o uşaqlara gedim. Yaxşı, harada olacaq? Uşaqları aparıb 20 yamaq kruqunda diləndirməliydi. Səhvət çatmalıydı, maşınları təmizləməklə onları diləndirməlidir. Niyə gedib İminnavoy o qara yerlərə girməlidir? Niyə o qədər... Baxın, Fərqanəni mən müdafiə eləmirəm. Bu modeldə çıxış edib danışaq. Aydın xanım əlim, müdafiə edirsiniz. Bax, deyirsiniz ki, bu qadın bir ayağı ilə, bir ayağı ilə 2 ildir o uşaqlara baxır. Hansı hüquq məhkəmə gələcək, bunun qucağından alacaq bu uşaqları, verəcək o dünyadan xəbəri olmayan qadına? Mən bu sualı, bu sualınızın cavabını Şəfiqə xanım burada olanda verəcəm. Niyə Nurlana xanım var da, vəkilimizi bilir hüquq? Yox, söhbə hüquqi cəhətdən getmir. Çünki Şəfiqə xanım da
Fatma xanım kimi çox üstünə gedirdi Fərqanənin. Başa düşürsünüzmü? Nə etməlidir? Fərqanənin üstünə çox gedirdi. Ay cəmat, gəlin Fərqaniyə bəhbəhli təriflər deyək. Fərqanəni alqışlamalıyam. Baxın, bir nəfər yerə yıxılan kimi biz onu təpikləyirik. Olmaz belə təpikləmək. Zaten siz deyə bilərsiniz ki, Fərqanə, Məlim xan, Fərqanə sizi məhkəməyə verib aliment istəyir. Aydın abi, uşaqları istəyir. Uşaqları istəyə bilər. Uşaqları istəyir. Uşaqları istəyəcək ki. Nə uşaqları istəyir? Nə aliment istəyir, nə ev istəyir, nə başqa bir iddiası var. Burada. Şahları saxlayıb çıxıb gedir. O aliment verməlidir bunları. Yox, onu məhkəmə qərarsınlar. Lalə xanım, bir şey deməyə başlayın. Mən onu aliment niyə verməliyəm? Ağasını deyirəm ki, saxlamağa. İstəmiyib ki, mən deyirəm, verin. Düzgün deyil, əlbəttə. O böyük qərat eləyər, onu sizdən istəyərsin kimi insanlar. Nə qədər məndən pul istəyib? 250 manat, 100 manat. Verirəm. İndi səsləri verirəm. Mən sadəcə bircə söz demək istəyirəm. Diqqətli tamaşaçının dəqiq yadındadır. Həkimlərimin də yadında olacaq. Burada Tünzali adında qadın var idi. Xatırlayırsınız, deyilmi? Üç uşağını atıb gedən qadın. Biri də körpə idi. Varisin keçmiş Tünzaləsi. Hər kəsin yaxşı yadındır. O Tünzalə elə bir bataqlıqdaydı ki, elə bir bataqlıqda. Bax, gəldi bura, bax, eynən burada ürəyi yıxıldı burada. Heç kim yox, mən dərhal ayağımdakı ayaqqabları çıxarıb əyildim, onun başını qucaqladım və dedim ki, səni hamı baltalayır, amma mən çıxaracam. Aydın xan müəllim, dediyinizi etdim, nəticədə nə oldu? Tünzalə dedi ki, yox əzizim, sağ ol. Uşaqları verdim. Mən gedər oldum. Sən demə, Tünzalənin, yenə cəhənnəm ürəyi varmış, evladları üçün gəldi, bir ağladı, birinə. Bu Fərqanədə bu da yox deyə. Fərqanənin uşaqları burada ağlayır, bütün həssas insanlar ağlayır, yaşlı, qoca, cavan. Fərqanədə yox deyə. Yoxdur, bəli, Nurlana xanım. Fərqanə xanımızı gəlsin, Fərqanə gələn kimi Fatimə xanım burada, Şəbiyyə xanım burada. Siz də burada. Hətta həkimlər də qoşulub onun üstünə gedirlər. Siz də burada. Yox, mənə görə lazım deyil. Fərqanə burada olanda mən gəlməyəcəm. Yox, sizə görə gəlməlidir. Mən çox xahiş edirəm. Əgər Fərqanə bura gələcəksə, ya səs yası ol, mən gəlmək istəmirəm. Çünki mən tərəf olmaq istəmirəm sadəcə. Qoy gəlsin, sadəcə öz həqiqətlərini ortaya qoysun. Biz yenə deyirik ki, mən bu iki nəfərə hörmətlə yanaşıram. Sigaret söndürməyə mən dünənləri dedim. Dünənləri mən dedim. Bu iki il müddətin ərzində... Beynəlxalq aləmdə, qulaq asın, beynəlxalq aləmdə yalnız fiziki təzyiq yox, psixoloji, mənəvi təzyiqlər də təzyiq sayılır, baskı sayılır. Başa düşürsün. Hətta sənin bir baxışın da onu evdən qaçırda bilər. Mənim baxışım. Hə? Sənin bir baxışın, bir sözün, bir tubotu. Mənim baxışımda nə var lan? Buyur. Mən heç nə görə bilmirəm. Məsə qorxulu bir şey var mənim baxışımda. Bu hadisədə. Bu hadisənin içində monster elə. Riyad kifayət qədər normal görüntüsü və ailəsinə sevgisi var. Mən tək kişiyəm ekspertlərin içində ona görə deyil. Ya nədirsə? Bəli, normal. Qadınlar sizdən qorxmağa başlamışam mən artıq. Bir də icazə verəcəksiniz. Siz yanında oturan heç ekspertlə bir hörmətlə yanaşmırsınız. Nə demək siz, Cahil Nurlan xan? Xayş elə, sizin yaşınız da mənim yaşım o qədər fərqliyik, mən sizə cavab qaytarmaq istəyirəm. Mən ədalətsiz olan yerdə səsimi çıxardacaq. Siz ədalətsiz danışırsınız burada bayaq. Ədalətsizi mən danışmaq, siz danışırsınız. Xayş elə, siz qadınların günahın və xoşa gəlməz tərəflərini hüquq kimi bu cəmaata təqdim eləməyin. Qadın hüququ başqa şeydir, üzr istəyirəm, dırnaq arası əlamətlər başqa şeydir. Qarışdırmayın, buradan milyonlarla qadın baxır bura. O zaman bizim cəmiyyətdə hər kəs uşağını atsın, sabah da siz elə başqa verilişdə gəlib həmin qadını yıxıb sürüyəcəksiniz. Siz və sizin kimi insanlar. Mən heç kimi yıxıb sürümürəm, bu bir. Yox, baxın, qadınların xayiş edirəm. Mən uşağı evdə qadını müdafiə eləmirəm. Yox, siz müdafiə edirsiniz faktiki. Mən bir daha deyirəm ki... Qadın hüququna, siz qadın günahını, üzr istəyirəm. Xayiş edirəm, provokasiya çəkmini. Mən sizin fərdi hadisə haqqında danışım, baxın. Əvvəla bayaqdan burada hər kəsin öz fikri var, aydın məsələdə. Amma mən hər şeydən öncə siz burada ziyalı insan kimi oturmuşsunuzsa, xayiş edirəm, ona uyğun insanlara mesaj ötürmək lazımdır. Bir. İkinci, buradan bizi tək bu studiyada oturan insanlar milyonlarca insanlar izləyir. Və ziyalı insanların dediyi məsələlər hər kəsin beyni bir Quran ayəsi təəssüratı yaradır. Siz xahiş edirəm, qadın hüququnu, mən burada nə tərəf, mən ümumiyyətcə haqqın cinsiyyəti də olmaq. Pafosu siz danışırsınız. Olsun da mənim yerində oturduğum adam pafosu danışır. Pafosu danışırsınız. Mənim müqayisə eləmək eşkinə. Şairlər, yazıçılar, jurnalistlər pafosu danışır. Valla bu ölkədə nə baş verir? Vəkillər, hukuklarsa başlayır. Qeyti sədi başlayıb pafosu danışmağa. Valla pafosunu danışan da, səsini qaldıran da, var, haqqı var.
Zəhmət olmasa hörmət eləyin hüquqa haqqa. Siz bu adamı görməmişsiniz, tanımırsınız. Kərəm bir aydır, təhsil idarəsi bir aydır bu adamı tapa bilmirik. Aydın xan bəli, bu şahı, Aydın xan bəli. Fatimə xan, bir dəqiqə. Aydın xan bəli, xahiş edirəm bu suala, maşallah bütün suallara cavabınız var. O zaman hər evdə bir suala cavab istəyirəm. Hüquq, hüquq, hüquq. Uşağını atma hüququ kimə verilir? Olsun. Deyirəm ki, hüquqlardan danışdı bu hüququ. Uşağını atma hüququ bizim ya konstitusiyada, ya hansısa məcəllə kimə verilir? Eynən. Uşaq atma hüququ varmı? Belə bir hüquq yoxdur. Görməncə biz niyə əyin məsələlərə doğrudur? Mən bax indi məsələlərimə sizə deyim. Bizim qanunvericilikdə həm də uşaqları atan qadın və kişi üçün heç bir məsuliyyət də yoxdur məsələ ondadır. Hə, sadəcə boşaya bilərlər, onu ala bilərlər, uşaqları verə bilərlər. Axır ki, mən sizlə razılaşıram. Bəlkə bizdə boşluq var. Axır ki, mən sizlə razılaşıram. Axır, mən bunu sizlə eşitmək istəyirdim ki, nə edək? Bax, hörmətli vəkil, əgər ona yaxşı pul versən, Fərqanəni elə düz çıxardacaq ki, Fərqanələri elə düz çıxardacaq ki, ya Səcikə xanım olsun, Nurlana xanım olsun, digər vəkillər olsun. Hörmətli, bax, GHT rəhbəri, hörmətli GHT rəhbəri, Fərqanələri hüquqlarına bağlı elə layihələr həyata keçir ki, bəhbəl layihələr. Amma konkret həyata gələndə, reallığa gələndə kimin doğru, kimin yanlış olduğunu bilirlər. Amma gəldi, dedi mi ki, Lalə xan, filan şeydə çətinlik olub belə. Siz inanın ki, mən kömək eləyərdim ona. İşdir, iş xahiş eləyərdim. Puldur, pul xahiş eləyərdim. Nə lazımdırsa eləyərdim. Gəlib deyəydi də. Bu qadın kimi gələydi də. O gün səyyarə, üç uşağını, onu bastıran kişinin əlindən qaçırıb gətirmiş də, gələydi də, gördünüz səyyariyə ev də verdilər, yemək də verdilər, pul da verdilər, iş də verdilər, gördünüz? Fərqanənin gəlməməni pisliyirsiniz, evlatlarını pisliyirsiniz, çox üzr istəyirəm. Kimi pisliyirəm? Fərqanənin deyirsiniz ki, niyə gəlmədi, məndən kömək istəmədi, düzdür mü? Mən demirəm, məndən kömək istəsin, mən deyirəm ki, sizin gerçəyi desin. Bəlkə Fərqanə kifayət qədər ayaq üstədir, onun ehtiyacı yoxdur heç kimin köməyə. Allah kəsim, onda ayaq üstə qaldı. Düzdür mü? Biz sevinməliyik ki, ayaq üstədir. Pis səhər necə? Övladın atamana, indi dizin-dizin sürün məlidir. Mən... Aydın xan məlim. Aydın xan məlim, mən məcburam sizə tərəf gəlməyə. Ola bilər arada məsafə çoxdur, biz bir-birimizə yaxşı başa düşmürük də. Deyirsiniz ki, ola bilər ki, onun köməyə ehtiyacı yoxdur. Aydın xan məlim. İki uşağın köməyə ehtiyacı var. Belə-belə uşaqların. Yaxşı belə-belə uşaqların. Köməyə ehtiyacı var. Zəhəliyə bilməyəcəksiniz. Anasızdır. Tək ayaqlı nənə baxır, ata baxır. Başa düşünəm. Lala xan, mən bunu gözəl bilirəm. Bəs nəyin davası? Mən sadəcə... Nurlana xan məşğul olsun, aliment versin zəhmət çəksin uşaqlarına. İşləyir də, harada işləyir uşaqlarına aliment versin. Bəyinə, Meyri, bax, aliment istəyir. Sənə istəyirlər ki, uşaqlar məktəbə gəlir. Mən, baxın, Lala xan, siz niyə mənim fikirlərimi, heç olmasa siz eləməyin də, nə olur? Kömək eləyin də mənə. Mən bir çox şeydə sizi başa düşürəm, amma bu məsələdə... Mümkün deyil hər şey qara olsun bunun həyatında. Yox, yəqin demək istəyirsiniz, mümkün deyil hər şey ağ olsun. Yox, ağ da, mən razıyım ki, ağ deyil, olsun ağ deyil, bu delikdən sonra aydın məsələdir. Allah xətrində, mənim həyatımda bütün pillələr ağdır. Onda ağdır, onda ağdır, onda bir adam əl qaldırsın, kimdə daim ağ, kimdə qara, hamıda ağ qara. Razıyam, amma mən hər halda şeytan olmaq istəyirəm bu yerdə. Mən şeytanam, yaxşı, razıyam. Amma bir insanı, qulaq əsəyir, sən idealsən məyə. İstəyirəm başqa şey. Sən idealsən məyə. Kim burada idealdır? İdealsın siz, Lala xanım. Yox, deyirlər ki, günahsız insan yoxdur axı. Mən deyə bilərəm, bəli, çalışıram. Amma mən bir dəfə dedim ki, Allah hamıya nəsib eləsin, indi bizi yaşlı nənə baba. Mən ümrə ziyarətində olanda dedim ki, mənim elə böyük günahım varmı ki? Orada bir qadın mənə dedi ki, günahsız bəndə yoxdur. Ay, sağ ol. Günahlar, ona görə mən o sözdən sonra... Yəni, mən heç kimi suslamıram. Mən sadəcə, bax... Fatimə xanımı götürək, Nurlana xan da ona yaxın oturub, bilməm, mikrofu keçdi, nədirsə, o da onu müdafiə edir. Axı, necə ola bilər ki, bir adamı tanımayasan, görməyəsən, videosu yoxdur, şəkili yoxdur, cəhənnəmə, TikTokda pis-pis şəkilləri oxur və siz ona deyirsiniz ki, əxlaqsız qadındır bu. Mümkündür bu. Yox, Aydın xanım, qeyri-səmiyyət danışmada yorulmursunuz. Necə qeyri-səmiyyət? Çox qeyri-səmiyyət danışmadır. Sizin əlinizdə fakt var.
milyon Azərbaycan satılmır Riyad gedib alıb gətirib kiməsə verəsən ayrı. Fərqanə və fərqanələr nə qədər çox. Riyadın siz burada çox qeyri-səmisiniz. Yəni onlar hələ ümumi Azərbaycan xalqı demək deyil. Əksinə düşündüyünüz məsələ deyil. Yox, mən belə düşünürəm. Siz baxın girişməyin. Ya da siz özünüzə yaradın. Bizim işimizə girişməyin. Riyad bilirsiniz nə deyir? Riyad deyir ki, fotosunu verin indi keçmiş yoldaşı istəyir də o görüntü. Aydın xan müəllim. Aydın xan müəllim. Riyad deyir ki, bu geyimdəki görüntüyə nə ad verir desin. Buna nə ad verirsiniz? Bir dinlə bu barədə danışdım, mən danışmaq istəmirəm. Min dənə onun çadralı şəkillərini tapıb göndərə bilər ki, yo, mən bir söz deyim. Normal evdə biz hamımız bu geyimi geyinirik. Burada ciddi qəbahətli bir şey yoxdur. Normal geyimdə götürsən, hamının belə asma, bəli, sarafanları və paltarları vardır. Sadəcə adam deyir ki, bizim evdə geyim başqaydı. Bizim evdə gedəndən sonra soyunma prosesi başladı. Belə indi gözəlmi görünür göz aləmində o? İnsanda ikrah hissi oyadır. Amma bundan qabaq daha səmimi, daha gözəl görünür. Biz dünən siz yox idiniz. Biz dedik ki, bu ev şəklidir. Bu məlhəm bir şəkildir. Bu çox güman ki, Riyada göndərilmiş bir şəkildir. O bizim evdə olan şəkildir. Bu sənə göndərilmiş şəkildir. Ya sizə, ya Mehriban xanıma göndərilmişdir. Bu haradan əldə eləmişsiniz? Amma mən ev şəkildir. Yox, şəkili haradan əldə eləmişsiniz? Mənə özü atıb. Atıb da. Mən hardayam, siz hardasınız. Hə də özü atıb da. Haradaydı ki, görəsən? Hardayam. Bu bar deyil, bu küçə yeri deyil, bir şey deyil. Biz haradaydı ki, görəsən? Ay Mehriban xanım, sizə bunu acıq üçün atıb bu foto. Bəli. Nəyin acığını verir siz hardaydı? Hardadır ki orada? Hardadır? Arzuladığı şəhərdədir ona görə. Yəqin ki. Mənə deyir ki, mən hardayam, sən hardasınız, siz hardasınız. Sən quyunun dibində, gəl mən sənə cavab verim də, Mehriban xanım yəqin cavab verə bilməyib. Sən quyunun dibində, bunlar da əllərində vedrə atmaq istəyirlər səni oradan çıxartmağa. Çox yüksəkdədirlər, əlin çatmır, təəssüf. Mən harada sən, siz harada. Siz acığa baxın. Qaynanıya verilən acığa baxın. Bakıdan şəkil atır ki, mən harada, siz harada. O elə bilir, bu qaynana deyir, onu elçin. Verin Fərqanənin səsini, onun üç üzünü bir-bir açıq. Mən neyliyim, indi bax, mənə bir çıxış yolu göstər, mən hara gətirim, mən beynimə, belimə güc qoyursan, deyirsən ki, mən neyliyim, mənim deyir, mən əkmişəm, mən doğmuşam, mənimdir bunlar. Sənin həyatı ki, səndir, sənin də uşaqlarındır da, sən də kömək eləməlisən, bəs nətər olacaqdı bu işin axırı? Nətər olacaq, mən nətər edeyim, hara gətirim, kimin yanına gətirim, gətirim, qoyum burada, aldığım pulu da verim, gizdirim, oturum yenə cəmaqdın evində, bəs mən hərəkət eləməliyəm, mən də uşaqlarımızı ələşirəm ki, gedim bu sənəti düzəldim, gətirim qoyum, bax, cəhənnəm olum, çıxım gedim, axırıncı da bədə Allah qısəs atıram, bax, tövbə, Ruslanın qəbri, axırıncı o, ah, atıram, bax, quram haqqı götürüb, sındıracam o nömrəndə, aparıb satacam telefonda, çıxıb gedib xaraba tapacam özümə, neyiniyirsiniz elində, çox tardım, mən nih dövr, mən heç nə istəmirəm daha səndən. Ay Reyhan xanım, anasına müraciət edirəm, bə deyirdin ki, Mehriban xanım gətirdi atdı üstümə, qızın deyir ki, iş üçün özüm gəlmişəm. Qızının səsində hamısı var axı. Bunu anasına göndərir. Məndən atıb. Yox, məndən atıb. Fərqanə idi. Məndən pul istəyirdi. Biraz Aydın xan müəllim, bir çarəsizlik var yəni. Bilmirəm, indi nə durumda olubsa. İnsan bir imdad diliyir amma. Kimdən diliyir bilmirəm, amma diliyir bu imdadı. İmdad diliyirlər. Valla, kimə deyirsə mən... O məndən pul istəyirdi. O sizə atıb o səsini. Çox gözəl ssenaristlər olar. Ssenari yazmağı bacarırlar. Hələ bir oyun da oynayıblar. O səslər də atmışam. O səslər də var Lalə xanımda. Oradakı kredit oyunu oynayırlar. Pisdir Riyad, anası da pisdir. Nazlı xanım bayaq bir fikir dedi. Mən ola bilər, qadındır, nəsə duydu onun səsində. Amma mən sizə bir söz deyim. Onun qızının sözünü deyim. Bayaq mən çox toxunmadım onun dediklərinə. Böyük qızı deyir ki, anam nə məni, nə mənim atam gili bəyənmədi. Nə də onları bəyənmədi. Anam başqa havalardadır. Çarəsiz qadın hər yerdə gedib iki uşaq dünyaya gətirib çıxıb getmir. Məqam var burada. Baxın, mən indi oğlana da demək istəyirəm. İki uşağın atıb gələn bir qadına
Sən nümunəvi bir ailə, ailə başçısı, ana olmaq gözləmək... Adam onu sonradan bilib, Nurlan axa. Mən də ilk dəfə o cür üstünə getdim, amma sonradan bilib deyə. Amma görün necə insan var, mahircə oynaya bilir və Riyad kimi oğulları da yoldan çıxara bilirlər. Kərəm, deməli, Aytən mənə deyir ki, Kərəm çıxıbdır oradan. Əgər o qədər, yəni... Əsəbidirsə, biz reklama çıxaq sonra, çünki deyəsən mübahisə yaşanıbdır orada. Kərəm bizə bütün detalları anladacaq onun çalışdığı obyektdən, amma deyir ki, çalışıb. Çünki onlar da dedilər ki, bəli, o buradaydı. Bəs indi hanı? Kərəm indi deyəcək bizə. Sadəcə bir az səbir, biz reklam fasiləsindən geri dönər dönməz, birbaşa bağlantı ilə tamaşaçının xidmətində olacaq. Böhtana uğradı, evdən qaçdı. 11 aydan sonra gizləndiyi yerdən üzə çıxdı. Onun başına bu 11 ayda nələr gəlib? Çarəsiz Svetlana təsir dairəsindən kömək istəyir. Uşaqları ilə birlikdə ortalıqda olmayan qadın. O hansı səbəbdən aylardır ailəsindən qaçır? Birazdan. Svetlana məsələsinə təbii ki, indi toxunacağıq, amma dediyim kimi reklam fasiləsində mən Kərəmlə danışdım. İndi birbaşa bağlantını icra edirik. Orada böyük bir mübahisə yaşanıbdır. Kərəm detallı olmasa da bizə xəbər verəcək. Və mən buradan sadəcə bir söz demək istəyirəm. Cavab verənlər və Kərəmlə mübahisə edənlər bilməlidirlər ki, bu qız polis tərəfindən axtarışdadır. Və lazım olarsa... Bu dəfə özümüz gəlmişik, polisimizə də bu barədə məlumat verəcəyik və gələn dəfə polisimizlə birgə gələcəyik. Bunu da unutmayın. Yaxşı mı? İndi isə bağlantını həyata keçirək və görək Kərəm nə deyir. Kərəm, yaxşı görsənirsən, narahat olma. Çünki o mübahisədən çıxıbdır, onun biraz üzünü güldürmək lazımdır. Yox, Kərəm qaşqabaqlıdır. Hətta bu sözümə belə reaksiya vermədi. Kərəm, nə baş verib orada? Nə oldu ki? Niyə belə əsəbisən? Aytən dedi, mübahisə yaşamısan. Kimlə yaşadın? Nə informasiya var? Lalixan, biz həmin obyektə gəldik. Fərqaynə burada əvvəllər işləyib. Və bir müddətdir ki, burada işləmir. Hətta verilən məlumata görə anası da bu obyektə gəlib, burada onunla görüşüb və onun burada Könül adında bir rəfiqəsi olubdur. Deyilənə görə o bütün sirlərini onunla bölüşürmüş. Düzdür, kafedə Fərqanəni çox adam tanımasa da, amma Könüllü tanıyırlar. Düzdür, onun nömrəsini isə indi axtarıb o özündə tapmağa çalışırıq. Təbii ki, könülün nömrəsini tap, görək könül könüllüm onun yanındadır, yoxsa onların könüllərini birləşdirən ortaq nöqtə mi var? Bu çox önəmlidir. Anası orada olub, elə mi deyirsən? Biz Fərqanəyə könül vasitəsilə çata bilərik. Könül bizə onun harada olduğunu deyə bilər. Və biz məqsədimiz Fərqanəni axtarmaqda, onu ailəsinə aparmaq da deyil, sırf iki uşağa sənəd almaqdır. Ona görə də yəqin ki, Fərqanə övladlarının təhsildən yayılmasını istəmirsə, o özü ortalığa çıxıb o uşaqlarına sənəd verməlidir. Yayılmasını istəmirsə deyəndə, bugün sabah artıq yarım mövsüm bitir, dərs mövsümü tədris ilinin yarısına gəlib çıxırıq. 2024-ü bitirib, 2025-ə keçəcəyik, hələ uşaqlar məktəbə getmir. Kərəm, orada çalışıb, soruşdun mu? Nə kimi çalışıb? Yəni, nə peşənin sahibəsi idi orada? İşləyirsən mi, Kərəm? Kərəm, duymursan məni, belə başa düşürəm. Tamam, eybi yox, o biraz, yenə deyirəm, orada mübahisə yaşanıbdır, gərgindir, olsun.
könül. Deməli biz indi könülü tapmalıyıq. Pərvaniyə. Həqiqətən, onu da bilmirik. O da var, çünki Fərqanənin bir neçə adı var. Fərqanə yağmur olur, Aysu olur, müxtəlif yerlərdə. Bunu da Efir adı nədir bilmirik hələ. Amma bizə deyilən könül məsələsidir. Dünən də biz bir yerə getdik, dünən də eyni cavab aldıq. Burada işləyib, amma artıq yoxdur. Burada da eyni cavab aldıq. Burada çalışıbdır, amma indi yoxdur. Kərəm, könülü tapmalıyıq. İndi biz çalışırıq onun nömrəsini tapaq və özünə çıxa bilək. Kərəm, soruşdun mu ki orada? Bax, mən bayaq burada mübahisə yaşandı, sən yoxsan, izləyə bilmirsən. Qadınların işləməsi ilə bağlı, bəli, mən yenə deyirəm, normal qadınlar gündüz növbəsi, gecə növbəsi işləyirlər. Amma barda bəzi iş növləri var ki, bunu heç bir normal qadın etmir. Heç bir normal qadın barda içki içib də bu mənim işimdir sözünü demir. Bu cür iş yoxdur. Bu adam orada soruşdun mu ki, nə işləyirmiş həmən o məkanda, kim işləyirmiş, yer mi süpürürmüş, qab mı sil, divar mı təmizləyirmiş? Çayxanadır, çay evidir və deyilənə görə burada qab yuyan işləyirmiş. Çay evidir və qab yuyan işləyirmiş. Əgər qab yumağa görə qaçırmışsa görə. Necə? Buyur, Aytən. Tamam. Kərəm, istənilən halda sən orada könülün nömrəsini tapmaq üçün yenidən cəhd et. Buradan da müraciət edirəm. Onun rəfiqəsi könülə, hər halda könül özü də bizimlə əlaqə saxlaya bilər. Yerini bilirsə və o iki uşağı biri düşünsün artıq. Biri düşünsün. Çünki biz bax belə gedə-gedə tapacağıq axırda. Amma bu qədər niyə uzatmaq, niyə bu qədər çətinləşdirmək? Yenə deyirəm, yarım dərs mövsümü bitir artıq. Könül adlı rəfiqəsini eşitmişdim mi? Yox. Yəqin elə burada tapdığı rəfiqəsidir. Görürsünüz, anası gedibmi sonra? Anası gedibmiş. Deməli, bilir anası haradadır bu arada. Anası. Mən anası ilə dünən bir söz danışdım. Onu mənə dedi ki, xahiş edirəm, deyilməsin. O sözə toxunmayacağım, çünki mən söz vermişəm. Amma bu barədə demişdi mənə ki, bəs bir yer var idi, mən getdim. Çünki mən özüm də axtarırdım. O bunu bu formada dedi. Mən özüm də axtarırdım. O zaman bilirsiniz. Əgər görüşmüşsünüzsə, bilirsiniz. Mən ona görə deyirdim ki, Reyhan xanım, bu məsələdə səmimiyyətinizə inanmıram. Siz mənə dediniz ki, getdim, axtarmağa dedilər ki, bəs yoxdur. Eyb yox, ən azı bizə bəlli oldu ki, Fərqaniyə gedən yol könüldən keçir. Bu bizə hansı sözü oxşar olmasa da xatırladır. Qəlbə gedən yol, ürəyə gedən yol hardan keçir? Nazlı Qasımovanın otağından keçir. Nazlı xanım, xoş gəlmişsiniz. Sağ olun, gəlin, çox sağ olun. Bəli, ürəyə gedən yol mədədən keçir. Xoş gəldiniz olun, siz bir daha. Və biz Nazlı xanımla uzun bir yol gəlirik və bu yolda ona bir çox pasientləri əmanət etmişik. Sağ olsun, hamısında üzümüzü ağ edib və o pasientləri də sağalmış bizə geri göndərib. Keçən dəfə Dağnurun maması hanı, gəl görüm Leylam, gəl bura. Dağnurun anasını ona əmanət etmişdik, amma Dağnurun anasından öncə, bir ay öncə onun yanına gələn var idi və Nazlı xanımın müalicələri, mən bunu həmişə demişəm, yenə vurğulamaq istəyirəm, uzun sürmür. Aylarla, illərlə müalicə yoxdur. Bir aya nəticə və effekt vardır. Bax, indi eşidəcəyiniz xanım mənim bu dediklərimi tam təsdiq edir. Bəli, verilişə gelə bilmədi Layla xanım. Xahiş elədi ki, orada çəkiliş edir. Çünki həmin günü çəkilişimiz var idi. Nə olacaq ki, təbii ki, bəzən elə üzrlü səbəblər olur ki, buyursun. Xadə xan bizə Cəlilabadda müraciət edibdir. Bizə gələndə kəskin qarın ağrıları, mədə ağrıları, yanma, göynəmə, köp şikayətlərinə müraciət eləmişdir. Mədədə erosiv qastrit, qan sızma, qanaxma şikayətləri deyəsən olmuşdur, eləmi Xadə xanım? Xəstəxanada yatmışdır, düzdür mü? Mən sizin yansa gələndə, möhkəm bu dediyiniz hamısı,
Elə bir ki, bu həndə var idi. Möhkəm mədə ağrısı var idi. Mədəmdə hətta qan sızma olmuşdu, xəstəxanada yatmışdı. Xəstəxanada yatmışdınız qan axmaya görə. Ağrılar, möhkəm ağrılar olurdu, yanmalar olurdu. Çox vaxtı öyücümə belə. Elə bir ki, yığılırdı, gəlirdi boğazında bu hissədə, yığılırdı əvvəl. Elə bir mədəm gəlir, yığılır, qalır bu hissədə. Bu şikayətlərə görə əvvəllər almışdım. Dəfələrin. Amma xeyrin dəfələrlə almışdım, xeyrin görməmişdim. Gəldim, bir kurs mənə müalicə yazdınız. Hə, min şükür. Dediyim kimi, bir kurs müalicə yazdınız, min şükür. Yəni, bir dəfə gəlişlə illərin acısı, ağrısı geridə qalmış olur. Nazlı xan, bir də son zaman fikir verirəm, artıq xroniki xəstəlik halını alanlar da yanınıza gəlirlər. Çox, çox. Uzun zaman bundan əziyyət çəkənlər. Bəli, bəli. İshal son zamanlar həddindən artıq. Bəlkə sağılan xəstələrimizi görürlər, paylaşımlarımızı izləyirlər. Yəqin ki, verilişin təsiri var. Çəkə ala bilməyənlər. Siz nə dersiniz? Mədə bağırsaq deyəndə adınız bəli, yada düşür. Bəli, bəli, bəli. Ona görə çox şükür ki, uğurlu nəticələrimiz çoxdur. Bunu təvazökarlıqdan uzaq deyirik. İnşallah ki, belə davam edəyərik. Sizin bizə təhvil verdiyiniz... Arıqları kökəldir. Sevinç xanım arıqladır, mən də kökəldirəm. İndi görək kim qalib gələcək. Kim patienti çox olacaq. Arıq olub da kökələ bilməyənlər Vallahi, də çoxdur. Valla xanım, inanın ki, onlar çoxdur və çətindir. Kökəlmək istəyirsinizsə gəlin kökəlsin. Arıqlaqmaq hasardır, kökəltmək çox çətindir, həqiqətən. Çünki altında çox ciddi problemlər olur. Kökəldib, axırda deyir, dur, dur, day, buradan o tərəfə getmək olmaz. Bəli. O cür ki, onlar da mən tanıyırdılar. Dedim ki, bəs köpdən əziyyət çəkirəm. Çöndülər mənə belə, hamı belə baxdı ki, Nazlı doktor sənin yanında oturub. Düz deyirlər. Fatima xanım, heç sizdən gözləmək. Həqiqətən də, sonra özümə deyirəm ki, doktor hərdə gəldi, bəs salam. Fatima xanım, siz də yaxınlaşmırsınız, bax ona görə. Vaxtında gəlin, müraciət edeyim. Nə vaxt istəsəz, qapımız açıqdır, Qəpəz Hospital. Və qapısı həmişə açıqdır, ona görə də biz lazım olanda pasiyentləri ona yönəldirik. Mən yenə xatırlatmaq istəyirəm, Dağnur bizim diqqətli və daimi izləyicinin yadındadır. Dağnur balam həyatla mübarizə aparırdı. Mən Allaha sonsuz şükürlər edirəm ki, təsir dairəsi var. Biz burada xalqımızın, millətimizin köməkliyi ilə Dağnurun həyatda qalmasını, həyata tutunmasını təmin etmiş olduq uca yaradan izniylə. Yenə deyirəm, Leyla onun anasıdır. Leyla da bizim əzizimizdir. Ana belə olur, əsl ana. Bəli, bəli, bəli. Qoy indi baxanlar belə anaları da görsünlər. O ana ki, balasının axıra qədər, bax, əllərindən, mənim yadıma gəlir, o burada diş çökəndə mən ondan qabaq çöktüm, onu qaldırdım ki, etmə. Balası üçün diş çökən qadındır ana. Yoxsa əsl ana. Aylarla, o yemədən, içmədən verilişdə qaldı. Müqayisə etmək istəmirəm. Həqiqətən. Onu... O əməliyyata qədər Nazlı xanım bir çətin sürə, əməliyyat bir çətin sürə, əməliyyatdan sonra Dağnuru qorumaq və Dağnuru qoruya-qoruya bəzən özünü unudur. Bəli, elə mən onun üstündə dayanacağam. Yox, Leyla, ağlamaq. Sən niyə dolmuşsan? Ağlamaq yox, ağlamaq yox. Hər şey çox yaxşıdır. O günlər yadına düşdü, yoxsa? Çünki hələ də bəli, onun təsiri altındadır, Leyla məncə. Çünki çətin sınaq keçirib, axı, hər şey ola bilərdi. Ona görə o onu bilirdi. Amma şükür, şükür bugün, ay Leyla. Sonsuz şükürlər. Nazlı xanım, dedi ki, əvvəldən ağrıyır. Bəli, əvvəllərdən də olubdu, son illərdə kəskinləşmişdi. Qəşəng müayinə elədik. Bax, qaraciyər testlərinə baxmışıq, qan, ümumi analizi, hər şey yoxlamışıq. Qalxana bənzər vəzində. Biz elə çox ciddi problem, amma ciddi bir qan azlığı var. Bunu müalicə eləyəcəyik. Qalxana bənzər vəzi normaldır. Qaraciyəri maşallah normaldır. Amma problem əsasən mədəmizdədir. Bax, görürsünüz, necə qızarıq, eroziv sahələr var. Biz belə eroziyalar görən kimi o saat mədə mikrobunu yoxlayırıq. Görək, bakteriya varmı ki, bu bunu elədi. Çünki 90% o eləyir. Baxırıq ki, bakteriyamız neqativdir. Öd mədəyə qayıdır, buna öd qastriti deyirik. Bu da çox vaxtı qapaqlar yaxşı bağlanmır. Eroziyalar sinir, psixoloji həssaslığa bağlı ola bilər. Çünki sağlam həyat tərzi var, içki içən deyil, kişi xaylağı deyil ki, deyək ki, zərərli vərdişləri var. Azərbaycan qadınıdır. Mən də deyərdim, qəhrəman anadır. Qəhrəman anadır, Leyla. Çünki dayana bilmək bir ana kimi deyirəm, o qədər çətindir ki, 3 gün uşağın temperaturu olur, biz ona dözmürük, həqiqətən. 3-cü gün bir ağlayırıq, bezirik. Leyla çox böyük mücadilə verdi və doğrudan da bax, bu mücadilə bu mədəsində. Bəli, stres fonunda çox ciddi eroziya
erozyalar var. Amma biz bu eroziyaları müalicə edəcəyik, amma yanaşı olaraq da elə stresi üçün də müalicəni başlayacaq, hər tərəfli. Və inanıram ki, tez bir zamanda sağlığına qoşacaq. Ciddi bir şey yoxdur, hər şey yaxşıdır, qorxulu heç nə yoxdur. Dediyim ən çox sonda o söz. Mən keçən dəfə soruşanda ki, Leyla, indi mi Dağnurdan sonra mı? Dedi ki, yox, Dağnurdan əvvəldən var idi. Mən ona görə qorxurdum ki, bu uzun zamanın ağrısıdır. Görəsən Nazlı xanım gələcək, nə deyəcək? Amma sizə şad xəbər olun. İnşallah yaxşı olacaq, tam sağalacaq. İnşallah Nazlı xanım, sizə güvənirik ən öncəsi. İnşallah bir iki həftə sonra bəlkə də gəlib deyəcək ki, mənim heç bir problemim yoxdur. Ay Allah eləsin. Gözləyirəm səni iki həftəyə. Bir ay dedim, bir aydan az olmalıdır. İnşallah etibarlı əllərdəsən Nazlı xanım, müalicəsin nöqtə vergül et amma yaxşı mı? O zaman tez bir zamanda xeyrini görəcəyik və fürsətdən istifadə edib mən də bildirmək istəyirəm ki, biz 3 noyabr Lənkərandayıq. Buradan salamlayıram bütün Lənkəranlıları və 17 noyabr doğma Gəncəmdə. Və onu demək yenə istəyirəm ki, ürəyə gedən yol bu xanımdan keçir. Vəssalam, sağ olun. Və mən istəyirəm bizim dostlara bir daha təşəkkür edim. Herbaflora təsir dairəsinin baş sponsorudur. Qatı bəlğəm, bronxlarda spazm, qıcıqlandırıcı öskürək sizi narahat edirsə, o zaman bronxanat şərbəti və bitki çayı Tibronx istifadə edə bilərsiniz. Tərkibi bitki və bitki ekstraklarından ibarət olan Herbaflora istehsalı Tibronx çayı və bronxanat şərbəti bronxlardakı spazmı aradan qaldıraraq qıcıqlandırıcı və boğucu öskürəyə son qoyacaq. Herbaflora istehsalı təbii tərkibli məhsulları bütün aptek və fitoklublardan əldə edə bilərsiniz. Oftalmoloq cərrah doktor Günay Əliyeva istənilən yaşda sizi eynəkdən tam azad edəcək. Yeni nəsil eksimer lazerlə və Amerika istehsalı olan ağıllı linzalarla gözəl gözləriniz mükəmməl görəcək. Göz ətrafında olan izləri çapıqsız, kəsiksiz əməliyyatla eləcə də qaş gərmə, badam göz əməliyyatlarını doktor Günay Əliyevaya həvalə edə bilərsiniz. Azərbaycan Tibb Universitetinin ağız üçgən cərrahiyyəsi kafedrasının doktoru Sənan Xankişiyev diş implantasiyası 3D və gibrid metalsız keramika dişlərinin hazırlanması, diş ətinin çənənin plastik cərrahiyyəsi, diş çənə əriliyini, müalicəsi, sümük köçürmə əməliyyatlarını həyata keçirir. Və aksiyalarımıza gəlincə, mədə barsa, qaraciyər, öt kisəsi, mədaltı vəzin bütün növ xəstəliklərindən, o cümlədən hepatit viruslarından əziyyət çəkənlərin nəzərinə az öncə Nazlı xanımın vurguladığı kimi 3 noyabr tarixində Lənkəran şəhəri Da Vinci klinikasında, 17 noyabrda isə Gəncə şəhəri DNK tibb mərkəzində pasiyent qəbulu həyata keçirəcək və Nazlı Qasımova ilk dəfə Gəncədə DNK klinikasında endoskopiya müayinələri, yəni zond udumunu həyata keçirəcək. Odur ki, bu prosedurları həyata keçirmək istəyənlər tələsin deyirik. İstanbul Enes Klinikasının endokrinologiya şöbəsinin müdiri endokrinoloq Sevinc Əhmədova tərəfindən şəkərli şəkərsiz diabet, hamiləli diabeti, tiroid piyləmi, artıq çəki, sümük əriməsi, insulin dirənci kimi xəstəliklər müalicə edilir. Əziz Gəncə Lənkəran şəhər sakinləri, sizin də bu kimi problemlərdən şikayətiniz varsa, o zaman Sevinc Əhmədova 27 oktyabr tarixində Lənkəran şəhəri Da Vinci klinikasında pasiyent qəbulu həyata keçirəcək. Və Nərgiz Tibb Mərkəzi 2-3 noyabr tarixlərində Gəncə şəhər sakinlərinə müraciət edir və deyir ki, Nərgiz klinikasının allergoloqu professor doktor Lalə Allahverdiyeva və tibb elmləri doktora Məlayət Qəhrəmanova parazitar, dəri və saç xəstələrinin müayinə və müalicəsini həyata keçirəcək. Şəmkir, Yevlax, Göygöl, Göranboy, Daşkəsən, Tovuz və Qazax bölgələrində yaşayan hər kəs müraciət edə bilər. Əziz gəncəlilər, 30-31 oktyabr tarixlərində aritmoloq, kardioloq doktor Günay Rəhimova Gəncədə pasiyent qəbulu həyata keçirəcək. Ürəkdə ritm pozuntuları, ürək çatışmazlığı, ürəyin işemik xəstəliyinin konservativ müayinə və müalicəsi icra ediləcək və bir daha xatırladıram, əməliyyatlar icbari tibbi sığorta əsasında həyata keçirilir. Bunu unutmuruq, qəbula yazılmaq üçün əlaqə nömrələri ekranda. Lux International Hospital və Inclusive Organization Company-nin birgə təşkilatçılığı ilə Leyla Bayramovanın təqdimatında Çəhrayı Oktyabr süd vəzi xərçəngi olma mövzusundakı seminara xanımlarımızı dəvət edirik. Maarifləndirici seminarda iştirak edən xanımlardan seçilən 20 nəfərə süd vəzi müayinələri ödənişsiz olacaq. 30 oktyabr tarixində cərrah mama ginekoloq doktor Leyla Bayramova Bərdə rayon Ömürdən pay klinikasında pasiyent qəbulu həyata keçirəcək. Süd vəzi xərçəngi, fibroadenoma, axar daxili papiloma, mastit, qalaktoriya və kistalardan əziyyət çəkənlər müraciət edə bilərlər. Əziz Gəncə,
sakinleri tələsin deyirik. Uzman klinik psixoloq Narınç Rüstəmovanın 3 noyabr tarixində Gəncədə yerləşən Narınç Psixologiya Mərkəzində qəbul günü həyata keçiriləcək. Əgər evladınızda autizm spektr pozuntusu nitqində gerilik, diqqət əksikliyi, hiperaktivlik, davranış pozuntusu, yaddaş zəifliyi, kekələmə, qorxu, həyəcan kimi problemləri varsa o zaman müraciət edə bilərsiniz. Öncədən qeydiyyat mütləqdir deyirik və yaş məhdudiyyəti yoxdur. Böyüklər, yeniyetmələr də müraciət edərək qəbula gələ bilərlər. Təşəkkür edirəm. Hər kəsə sağlamlıq arzuluyuram. Riyad. Ay Riyad. Bəlin Şirin. Sənlə bağlı bizə bir zəng gəlib. Sənə zəng deyirəm. Özdə Bakıdan deyil, uzaqdan. Kim ola bilər? Uzaqlarla səni nə bağlaya bilər? Uçardan? Uzaqdan. Uzaqdan deyir. Uzaqdan hardan? Uzaqdan hardan? Ta Moskvadan. Moskvadan? Bəli. Yox, Moskvadan bağlı heç bir şey yox. Dostlar, kimdir telefon xəttində? Adının çəkilməsini istəmir. Hı-hı. Təşəkkür. Təşəkkür. Riyad. Buyurun. Bu zəng elə belə zəng deyil. Və mən hər zəngi bu cür sevinclə qarşılamıram. Əslində Svetlanaya keçəcəydim, amma bu zəng məni dayanmağa vadar edir. Və böyük məmuniyyətlə salam, sevgi və hörmətimi bildirərək, çünki bizi hal-hazırda Moskvadan oturub əyləşib izləyirlər. Soyuq Moskvaya bu isti hərarətli studiyada qucaq dolu salam olsun. Zəng kifayət qədər önəmli zəng olduğu üçün uzatmadan alo deyirəm. Axşamınız xeyirli olsun. Axşamınız xeyirli olsun, Lalə bacım. Xoş eşitdik, qardaş. Necəsiz, nətərsiz? Şükür, dedilər siz yığmışsınız, özdə nələr demişsiniz. Bəli, sözün açığı bu mövzuda... Bəli, hal-hazırda Bakıdayam, Bakıdayam. Aha, onlar bir 20 gün Moskvadan gəlmişəm. İndi hal-hazırda əmim zəhv vurdu mənə. Moskvadan zəhv vurdu. Bəli, Moskvadan zəhv vurdu. Eşq olsun bu cürəmdə. Dedi ki, Asoqu Moskvada iş adamın adından Lalə xanıma bir hərbi salam necə verdi, bizim salamımızı həminki qaydada çatdırın. Təşəkkürlər. Dedi, o efirlərin içində bir Lalə xanımı çox sevirik. Burada yaşayan Azərbaycanlılar, burada yaşayan iş adamları, çünki onun danışığı, oturuşu, duruşu, hər nəysə, bir o hərbi salamı Moskvada rekord vurur. Təşəkkürlər. Mən o zaman sözünüzə qüvvət bir söz deyəcəm. Buyurun, buyurun. Qısa haşiyə çıxacağım. Bugün mən Zirə qəsəbəsindəydim, 216 saylı məktəbdə. Ora bizim hərbi pilotumuz şəhid Ramiz Qasımovun adını daşıyır. Bugün onun anım günüydü. Ölənlərinizə rəhmət. Biz oradaydıq və mən buradan Xəzər rayon icra hakimiyyətinə, xüsusilə cənab başçımız Elşən müəllimə təşəkkür edirəm həssas yanaşma üçün. Şəhid ailələrinə bu diqqət və qayğı üçün bilirsiniz, dövlət başçımızın, birinci xanımımızın özlərinin örnək olaraq göstərdiyi və bizim davam etdirdiyimiz bir yoldur bu yol. Mən onların simasında bütün şəhidlərimizə rəhmət diləyirəm və qazilərimizə can sağlığı. Allah Azərbaycan əsgərini qorusun. Sadəcə sözümü niyə gətirirdim? Mən orada da çıxış edərkən ilk olaraq şəhid ruhunu salamladım. Çünki onlar həmişə bizim yanımızdadılar. Və əsgərimizi, əgər bu qədər Moskvada çox sevilirsə, əgər əsgər anaları, əsgər ataları bunu çox sevirsə, o zaman mən deyirəm ki, salam əsgər, sənin ürəyindən başlayır vətən. Ürəyinə qurban, vətən oğlu. Allah onları qorusun. Bütün dualarımız onlardandır. Buyurun, qardaş, eşidirəm sizi. Bu da əminiz gilə, sevgi və sağ olun. Necə deyim? Müslüm Mərəmli qüvvələrdə qulluq eləmişəm, Suriyada, İraqda.
Sizin o hərbi salam bu dəqiqə mən Moskvadan 20 gündür gəlmişəm. Moskvada yandığım rekord vurdu. Çox sağ olun. Allah hamıda. Onlar vətənpərvərlik hissidir. Ona görə elə baxırlar. Bəli, bəli. İndi bir söz deyim sizə. Mənim əmim zəhər vurmuşdu. Amma az çəkilməyini xahiş edirəm. İstəmirik. Tamam. Az çəkilməyini. Bir gözəl tərəf olur zaten. Zaman, hər zaman bir iş adamı kimi sizin arxanızda bir qardaş kimi durmağa hazırdır. Allah razı olsun. İstəyir Azərbaycanda, istəyir Azərbaycandan kənar ölkədə. Çox minnətdaram. Çox minnətdaram. Təşəkkür edirəm. Əmim Zəhvurdur. Orada o oturan vəkildir. Nurlan axan. Mütəxəssisdir. Kimdirsə, hər kimdir o kişi. Ha, Aydın xan müəllimi deyir. Hı. Bəli, bəli. O düzgün hərəkət eləmir. Bu bir öz bilər, öz işidir. Yəni mən sırf nəyə görə əmin sözünü çatdıracağam sizə. Əmim o oğlanla onun anasına kömək eləmək istəyir. İndi bu ayın axırı, gələn ayın biri əmim buradadır. Aha. İstəyir maşın, istəyir ev, istəyir. Nə şəraiti olur, əmim deyirlər, mən öz kimi götürürəm. Nə deyəsən artıq, var olsun əmi, sağ olsun əmi, yaşasın əmi, sağla. Allah bu cür əmilərin canını sağ eləsin, nə gözəl. Yəni, istənilən yardım etməyə hazırdır. Mən bilirəm, əmi bunu o iki uşaq üçün edir və ayağı kəsili bu qadın üçün edir. Mən bir söz deyim, bir də ki, haradasa mənə öz himayəmə düşən, öz gücüm çatan qədər hal-hazırda bu dəqiqə anamla mən bir çox, necə deyim, şəhid analarına, qazi qardaşlarımızın, onların yani bir 20 evi yani gücümüz çatan kadar eşk olsun. Nəsə bir köməkli yeyirik. Şəhid analarının qarşısında, qardaşlarının, bazılarının, atalarının qarşısında şövrəllə mi baş əyirək. Çünki biz hal-hazırda çörəyi onların hesabına yeyirik. Əlbəttə. Biz xaricdə də olsa çörəyi onların hesabına yeyirik. Onlar olmasaydı biz bu gücdə olmazdı. Doğru. Sizlər olmasaydı biz bu gücdə bu yerdə olmazdı. Çox doğru. Allah sizdən razı olsun. Bax, bu Riyadın bu həyatda qardaşı yoxdur. Sizin zənginiz qardaş zəngi. Əminizin yardımı bir ata yardımı, əmi yardımıdır. Əminiz gələn kimi, ayın sonuna nə qalıb ki? Bir 3-5 gün. İnşallah biz bir görüşərik. Nə lazımdırsa yardımını əsirgəməz və mən inanıram ki, ən çox faydası da o iki uşağa toxunaraq, onlar bizim gələcəyimiz, öz də qız uşaqlarıdır. Sən təsəvvür elə, əziz qardaş, bax sən orada danışırsan, Riyad burada dolubdur, gözlər dolub, çünki gözləmədiyi yerdən heç vaxt kömək görmüyü baxı, həmişə çalışıb ki, nəsə etsin. Birdən-birə belə bir kömək gəlir, ananın gözü doldu, insanlara inamsızlıq vardı, siz o inamı sanki bərpa etdiniz. Əmiyə salam deyin, deyin ki, gözləyirik Bakıda. Gələn kimi görüşəcəyik inşallah. Özü sizi izləyir. Sevgi dolu, hörmət dolu salamlarımı çatdırıram. Sağ olsunlar. Var bizim belə igid oğullarımız, var belə qeyrətli oğullarımız. Çox gözəl. Çox gözəl. Rusiyadan efir boyu xeyli zəng almışıq. Sadəcə bu zəng konkret. Lazım olarsa maşın çalışmağa. Lazım olarsa ev, lazım olarsa iş, o uşaqlar üçün məktəbli geyimindən, yeməyindən və ləvazimatlarından tutmuş hər şey biz tərəfindən yardım edilə bilər. Can, görməyiblər axı. Günə qədər heç vaxt. Vəziyyət yaxşı olub onlarda. Yəni, bu son zamanlar görməyiblər ki, həmişə özləri axı öz ayaqları üstündə durublar. Görməyiblər ki, heç nədən kimsə yığar. Riyad, sən ara getdin. Hətta Allah-ələlə mən Riyadı ardınca gedə bilməyəcəm, çünki anasının yanındayım. Riyada çox toxundur. Dostlar, Riyadın yükü böyükdür. Anasına baxmaq, iki qıza baxmaq. Bax, mən... Dedi ki, adının çəkilməsini istəmir, ona görə mən o əminin adını çəkməyəcəm. Amma Moskvadan məni indi izləyirsiniz də. Mən sizə sonsuz minnətdarlığımı bildirirəm. Həqiqətən o oğlanın yükü çox idi. Onun sanki çiynindən savalan dağını qaldırdınız. Allah sizin bütün işlərinizi asan etsin. Sizə başqa arzum yoxdur. Bütün işləriniz asan olsun. Canınız sağlam olsun. Balalarınızın qarşısına çıxsın. Çox minnətdaram. Bir ananın gözyaşı bu... Neçə gündür üzüntülü gözyaşıydı, amma indi təsirlənib.
sevinçli gözyaşıdır ki, insanlık ölmüyüb hələ, insanlar ölmüyüb hələ. Elə bir vaxta gəldi o zaman Lala xanım, reklam arası insanlara inanmamaqdan danışır. Svetlana, bugün bu məsələyə görə toxuna bilmədim sənə, sabah danışacağıq. Özün də yəqin ki, razı olarsan ki, iki körpəyə yardım edilsin. Sabah nələr baş verəcək, birlikdə görəcəyik.